Salam əziz və hörmətli dostlar. İcazə buyurun, mən bir çox dostları dəvət eləyim gəlsinlər canlı yayına. Biraz bu günləri danışacağım dərdli, yenə də sizlərin başı zarıldacağım, amma görək nə olur. Mən dostlar xahiş edirəm, əgər mümkün olsa dostlarınızı çağırın, qoşulsunlar canlı yayına. Mən özüm indi çalışıram ki, aşağıda ox var, o oxu, ox başı var əslində. Onu vuranda sizin oxunuz hara gedəcək onu görsədir. Dostlarınızı eləyə bilirsiniz ki, oradan çağırasınız və qoşularlar sizə bərabər burada bir, bəlkə inşallah faydalı günümüz olar. İcazədən mən hələ feyləm dostları çağırıram. 4 nəfər də çağırsam qutardı. Tamam. Salam əziz və hürmətli dostlar. Umaram keyfiniz sazdır, yaxçısız. Mən bir neçə həftədir az yazıram ya az danışıram. Biraz hal ruhiyyəm yaxcı deyil. Ondan dolayı biraz az danışıram, biraz az yazıram. Ya yazanda da məsələn bir yazını bir yerdə yayıram. Onları mən normalda 2-3 yerdə topluram ki, itməsinlər, batmasınlar üçün çoxlu yüzlər yazım itib batıbdır. Ya səsim müxtəlif radiolarda, televizyonlarda mütəəssifanə yüzlər saat bərnamə yazı aradan gedibdir. Ona görə bu neçə gündə onları belə bir yerə toplamamışam. Amma keçən 2 həftədə, bəlkə də 2 həftədən çoxdur, dostlardan biri Səttar bəy adında, Kamil adım bilmirəm, iki dana gözəl sual soruşublar, iki seri gözəl sual soruşublar, mənə işçiladıblar, onların üstündə hərdən vəxt edəndə, halım olanda, yaz ruhiyyəm düzələndə onların üstündə işləyirəm. Ha belə dostlar məni bir neçə qrupa əlavə ediblər WhatsApp-da. O qruplarda da vaxtım olanda yetişdiyim qədər baxıram o qruplarda. Bəzi sözləri, bəzi yazıları oxuram, bəzi sözlərə qulaq asıram. Dedim, bunlardan iki dənəsi buraca mənə çox önəmlidir. Bir Səttar bəy şuur nədir? Milli şuur nədir? Bu sualı qoydu mənim öhdəmə. Ya önümə qoydu və mən deyirdim ki, bu sualın cavabını bilirəm. Oxumuşam, yazmışam falan, hey şuuri milli işi, bunları danışırıq, amma mənə deyirdim ki, çox aydındır. Amma elə ki, soruşdu, axa, bu şuur nədir, şuuri milli nədir? Bir dəqiqə düşündüm ki, axı, şuur nədir? Biz şuur deyəndə nə deyirik? Və başladım, görüm ki, şuur əslən özü hangi kökə hardan gəlir? O dildə nə anlamdadır? İngiliscədə nə anlamdadır? O dillər ki, başarıram. Türkcədə nə anlamdadır? Türkiyə, türkcəsini burada murad edirəm. Və ha belə İran farsçasında nə anlamdadır? Və bizim toplumda nə anlamdadır? Bunun üstündə çalışıram. Bu günləri də 15 dəqiqədən çox səs qoyubdur. Çoxlu müqəddəmələr falan, sonunda bir neçə sual soruşub ki, silahlanmağa görə mən nə düşünürəm, şəraiti nədir falan, bunlar çoxlu suallar, yenə də bu da bir uzun. Bunlara sonra səs qoydum bir qısa, orada dedim ki, bunlara cavab verəcəm, amma canlı yayında. Bu günləri amma ona gəlməmişəm, canlı yayında, amma ona o iki daniyə cavab verməyəcəm. Çünki onların silahlanma haqqında
yazıya tökməliyəm beynimi və sonra da nə deyirlər o şuur haqqında da təhqiqatımı aparıram qabağa qutarsın, o biraz da halım hövsələm gəlsin, gəlim. Amma bu günləri fikirəm Təbriz, Qəhrəman Təbriz qrupunda dünən bir kitabla üzbəyiz oldum. Mən bu yazını bununla belə ki yazar ehtimalən deyir mən o adam deyiləm, amma mən bu yazarın qələmin tanıram. Bilirsiniz dostlar, hər adamın barmağının bu izi, barmaq izi, əl izi, hamısı birdir. Yəni burada da işi izlərdir, buna taydı. Təqribən bir-birinə bənzir. Dünyada bir dənədir, iki dənə deyil. Yəni heç kəsin barmağının izi dünyada mənimkinə tay deyil. Ola bilər bəlkə təsadüfi bir nəfərinki olsun, amma yox, normalda yoxdur. İnsanların yazı forməti də eyni barmaqdır, izdir, eyni imzaya tay. İnsanlar çalışırlar ki, imzanı vursunlar və bunu təqəllüb eləyənlər də olur. Amma o təqəllüb eləyənlə o vuran aynı vurmaz, fərqli vurar. Əlbəttə o imzanı vuran özü də şəraitə bağlıdır, şəraitdə mümkündür, değişən forməti. Amma onun bir yerləri sabit qalar daimə. Yazı da, dostlar, bir barmaq izidir, bir düşüncə izidir, bir düşüncədə olan dağarcıq deyirlər, dağarcıqda olan sözcüklər, kəlmələrdən ibarətdir. Və bu sözcüklərin, kəlmələrin necə qurulmasından, bir-birinə bağlanmasından ibarət bir imzadır. Yəni, siz lazım deyil, biri deyilsin, bunu mən yazmışam. Əgər siz bir nəfərin 4-5 canı yazısını oxusaz və o 4-5 yazıda bu adamla adın tanış olsaz ki, bu adam kimdir, ondan sonra imzasız yazı da olsa, gəlsə qab olsa, oxuyəndə təşxis verərsiniz ki, bu filan kəsindir. İndi mən də dostlardan biri var, Eldar bəy Güneyli. Allah sağlıq, səlamətlik versin. Eşitmişəm ki, xəstədir. Eldar bəy bir neçə il bundan qabaq, mən Günaz TV-də 2012-də işə başlayanda, 11-in axirində işə başladım. Biraz geçdi bir o 13-14 zamanlarında əlaqə qurduq və o mənə bir şairdən danışdı, Baltacı Araz adında və dedi ki, onun kitablarını sənə göndərim, sən bunu oxu cinən, Günaz TV-də hərdən bunlara bir danış cinən, gör, kitabı mərif elə filan bu haqda. O zaman da istirdim kitabları mərif eləyim, tanıtdıram. Mərifə ərəbcə sözdür, yəni türkcəsi tanıtmaqdır. Onu tanıtdıram. Bir seri mənə bir karton kitab göndərdi. Həm müftə, həm də ki, kitab özü məsələn ki, 3-4 kilo heç olmasa bunun ağırlığıdır. Bilmirəm, indi kilo ona 10 dolar, 15 dolar, 20 dolar da pul verəcəkdi ki, onu göndərəcəklə mənə yetişə. Yəni, böyük bir xərc. Kitablar gəldilə yetişdilər. Kitabların içində bir dana kiçik kitab var idi. 78 səfə, 100 səfədən az. Mən bu kitabı zorun çatmırdı oxuyam, düzün axtarsaz. Türkcə idi, ərəb əlifbasında idi. O kitabı mən götürdüm, işə gedərkən, o zaman bir ayrı işim də var idi, qazetəçiliğin yanında. İşə gedərkən bunu götürdüm, vaxt eləyəndən eləyənə bunu oxurdum. Amma mən bu kitab o qədər Türkcəm mənim zəif idi ki, bunu oxuyəndə yarım səfəni qutaranda yuxum gəlirdi, yorulurdu. Yəni, bu kitab bir lüğətnami idi əslində. Sonra mən bir təsadüf elədim, təsadüfda hər şey qaldı o maşında və maşında apardılar, kitab da onun içində getdi. Mütəəssifən, o kitabın indi adı da yadıma gəlmir. Əlbəttə, fikirəm, bir-iki dəfə o kitabın haqqında danışmışam. Yəni, YouTube-da filan da olacaqdır o danışıqlarım, o kitabın haqqında. Amma dünənlər bir kitab gəldi, gördüm ki, o Qəhrəman Təbrizdir fikirim, qrupu baxım adına, qrupu oradan deyim. Qəhrəman Təbriz dostlar, dostları qrupu adında bir
گروپ دو دقیقا آد بود بله قهرمان تبریزین دوستلاری قهرمان تبریزین دوستلاری bu qrupda bu kitabı yayıblar vətən havası bu kitabı götdüm oxudum dünən gecə getdi səfər bu günlərdə 19 səfiyə getirmişəm yəni 12-13 səfədə bu gün oxudum 1 saat çəkdi 1 saatdan o üz bu üz çəkdi bu oxumaq biraz rahatlaşdım əlbəttə oxumasında istədim bu kitab haqqında danışam vətən havası Dostlar, bu üçü biz, mən indi burada türkü danışıram və biri də Təbrizdə, radio, televizyonda İmam Cümənin dünən sözü gəldi, mən də yaydım ki, görün bu hangi dildə danışır. Bu türkcə deyil. Əslində biz farsca danışırıq. Muta içində bir kəlmə türkcə işlədirik. Yəni cümlənin o zaman ki, bir dana cümlə qurursan, bunun 10 dana kəlmə var içində. Bunun 9-u, 8-i farsdır, biri türkdür. Türkçe danışmırsan, farsca danışırsan, içine bir kelime Türkçe yerleştirirsen. O zaman Türkçe danışarsan deyirsən içinde farsca var ki, deyirsən bu 10 dana kelimeli sözlü bir cümleden, bir quruluşdan, söz qurğusundan söz qurğusunun 10 danasından məsələn 8-i türkdür. İçin onda Farsı Ərəb içinə salmışsan. Bu onlar nəminə? O Türk dilində. Təbii ki, biz xarici dillərdən, özgə dillərdən sözün alması ilə müxalif deyilik. Yəni, dünyanın ən inkişaf etmiş dilləri dünyanın hər dilindən borc aldığı sözcüklər ilə inkişaf edibdir. Necə ki, mühacirlər öz vətənlərində İnkişafa səbəb ola bilməzlər. Ola bilmirlər. Mühit hazır deyil. O zaman mühacirlər inkişafa səbəb olurlar ki, öz yaşadıkları mühitlərindən qopalar gedərək bir ayrı mühitə. O mühitdə çoxlu çalışmaqla üzbəüz qaldıqlarına görə inkişafa səbəb olurlar. Dil də bu cürdür. Dil də bir kəlmə öz dilinizdə sizə o qədər məzə vermir. Amma bir ayrı yerdən o dilə bir kəlmə qatanda özü ilə bir düşüncə də gətirir, bir duyğu da gətirir. Bir dünya görüşü də gətirir. O dili içərədən bir inqilab kimi, bir mühacir kimi o motor olur. O dili, o kültürü, o mədəniyyəti, o uyğarlığı irəliyə aparır. İndi bu kitab türkcədir. Və bir türkcədir ki, dostlar, bizim qulağımız eşitməyibdir. Eşitmədiyi üçün çox ağırdır. Çünki biz dərs oxumamışıq, bir, türkü oxumamışıq, iki, elə Quzey Azərbaycanda daha, Türkiyədə daha. Məsələn, Türkiyənin bir çoxu içində ərəbcə var, fransızcə var, ingiliscə var, rusca var, türkcə də var içində. Eləcə də İranda biz danışdığımız da, Quzey Azərbaycanda danışdıqları da, Azərbaycan Cumhuriyyətində danışdıqları da aynıdır. Amma bu kitab türkcədir. Türkcə olduğu üçün biz eşitmədiyimiz sözcüklər işlədir ki, bizim qulağımız taqqıldır. Məsələn, vətən havası deyəndə, vətən özü nədir? Mən indi bunu görsədə bilmirəm, buradan görsədə bilirəm əlbəttə. Bu kitabın cildində Vətən bölünüb özü. Vətən ərəbcə sözdür, türkcəsi yurtdur. Yurtdan istifadə eləməyibdir burada, bilmirəm niyə. Bununla belə kitab çox türkcədir. Vətən sözün işlədi. Bəlkə buna görə ki, yurt sözü biraz biz o qədər eşitməmişik ki, kitabın üstündə görsək buna çox diqqət eləməyək. Ha belə Türkiyədə də yurt sözü o şey ki İranda xabqah deyirlər. Xabqah danışçısı ya yetimxana falan. Bunlara da yurt deyilir. Yenə vətən, qaldığın yer. Bu vətənin altında bir dənə da körpü ki o həsrət körpüsüdür. O sınıq körpü onu da qoyubdu. Həm vətən özü şeydir, həm də bir az cəlib işim havanı da aparıbdı biz vətəndən üstə. Yəni hava üstdə olur normalda. O məfhumda götürübdü.
koyuptu. Eldar Cüneyli bunu yazıptı. Bu kitabı istedim. Bu cümleleri biraz bundan okuyak, çorak şeyim. Ne kadar biz bu Türk zeynen tanış olmalıyız. Zor seçmeliyiz. Okumalıyız. Böyle bir insanlar, bakın dostlar, bu kitabın ben ikinci bölüm müqəddəməsini okumayacağım. Yani 7 səfəsini geçəcəyik, 10-cu səfədən başlayacağım. Kitab neçə səfədir? Əvvəl bunu deyim. Kitabın xəttini sevmədim. O xəttinlə ki bu kitabı yazıblar, kitabın özünün türkcə olduğu üçün çətindir. Taza kəlmələr, sözcüklər işləndiyi üçün özü çox çətindir. Yazar da bunu bildiği üçün hər kəlmənin ki çətindir, taza işlədir ya neçə dəfə işlədir, onun qabağında parantez açır. O parantezin içində onun mənasını yazır. O ki İranda, Güney Azərbaycanda o kəlməni bilirlər, onu yazır ki bunun mənası budur. Bu gözəllikdir. Amma o font içi işlədiblər kitabın çapında, mütəəssifanə oxumağı zorlaşdırır, qolaylaşdırmır. Məsələn, Times-la yazsaydılar ya ayrı bir şeylərlə yazsaydı, daha gözəl gələrdi. Hətta bunu ərəbcədə də bu dilinə yazmırlar. Yəni, mən ərəbdə kitabları oxuyuram, orada da belə yazmırlar, çünki ərəblərinki daha biraz fərqlidir. Ordunun bəzən yazılarına baxaram, oxumaram orada, əlbəttə, başarmıram çox, bir zamanlar istirdim, öyrənəm. Məsələn, ordununcunda da Kanada'da da çox ordu şey olur, ordu dilini də görürəm, ona görə deyirəm, hərdən baxıram ona. Onlar da bu əlifbanı seçmirlər, çünki oxumağı yazmaqdan amac dostlar budur ki, nə qədər, elə istəyirdim bunlara görə danışam, nə qədər mümkündür rahat oxusun. Dostlar hey məndən soruşurlar, elə həmin qruplarda da yazırlar ki, sən niyə farsca yazırsan? Bu çox önəmli sualdır dostlar. Çox önəmli sualdır. Niyə farsca yazıram? Mən deyirəm ki, bizim Güney İranda dediğimiz İran dediğimiz yerdə 40 milyon deyirik türk var. Az ya çox türk var. Bu türklərin %99-u, yəni 39 milyon 900 mini türkcə dərs oxumayıblar. Nə özləri oxuyublar, nə də mədrəsədə oxuduplar bunları. Türkcə yazmayıblar, türkcə oxumayıblar, türkcə başarmırlar. Bunları Latin əlifbasıyla ya Ərəb əlifbasıyla türkcəni görəndə elə Japon dili görürlər. Oxuya bilmirlər, zorla oxuyurlar, yorulurlar. Bir 100 min nəfər, deyək ki, Güney Azərbaycanda, İranda 100 min nəfər öz çabaları ilə gediblər Ərəb əlifbasıyla ya Latin əlifbasıyla türkcəni başarırlar. Bunlar vətənçidirlər, vətənpərvərdirlər, savaşçıdırlar, mübarizdirlər, İran ziddi qarşılı hərəkət edənlərdirlər, azadlıq sevəndirlər, istiqlal sevəndirlər, vətən uğrunda canlarından, başlarından, mallarından keçəndirlər, ədəbiyyat sevirlər, türk dili sevirlər, türk milləti sevirlər, türk aşıq edirlər. Bunların hamısı bu 100 min nəfərdə var. Bu 100 min nəfər əgər əlifbay, latin ilə yazırlar ya əlifbay ilə yazırlar, kimə yazırlar? O adam ki bunu başarmır, onu oxuyamır, onu oxuyanda da yorulur, baş tapır. Ona nə faydası var? Bunu yazan əslində o 100 min nəfərə yazır. O 100 min nəfərdən neçə nəfər də bunu oxur, bəlli deyil. Amma o 100 min nəfərə yazır. O 100 min nəfər ki özü bu dili başarır, bununla şey olur, buna yazır. O halda ki bizim amacımız bu 100 min nəfər ki vətən aşiqidirlər, millət aşiqidirlər, millət sevgisinə mübtəladılar. Bunlar aludədirlər. Alüdə türkcədə aşiq mənasındadır. Bunlar alüdə olublar vətənə, alüdə olublar toprağa, alüdə olublar millətə, alüdə olublar dilə, ədəbiyyata, tarixə. Bunlarda müşkül yoxdur ki, bunlar bir-birinə danışdırlar da həll olmaz ki məsələ. Məsələ o 39 milyon 900 min nəfərdir. Biz onlarla danışmalıyıq. Onun üçün onlara yazmalıyıq. Onlara mən yazıram farsını. Ha belə o birisi millətlərdə, ərəblər, bəluçlar, nə qədər onlar ayrılsalar, İrandan qırılsalar, belə biz türklər güclənirik. Çünki farsı bölmək, farsın gücünü bölmək buradan getirir ki, farsa yapışanları bir-bir qopardasız. Bir-bir. Bu bir-bir bunları qopardıqca siz güclənirsiniz, o zəiflir, fars zəiflir.
Məsələn, əgər məsələn deyirəm, biz pezeşkiyanı başara bilsaq, hakimiyyətdən qoparsaq ya onun timində olanları, İran timi zəiflər, biz timimiz güclənər. Ərəbləri qoparsaq, İran timi zəiflər, bizim timimiz, türk timi güclənər. Çünki fərz edin ki, İran indi bu günləri 6 nəfər, 6 millətdən ibarət olsun, biz türk tək. İndi hər millətdən ondan ayrılsa, cəssə qırağa, hətta hər millətin nəfəratı oradan, bireyləri oradan ayrılsa, İrançılıqdan ayrılsa, cəssə qırağa, Fars dilindən, Fars ədəbiyyatından, İran tarixindən, İran düşüncəsindən ayrılsa, cəssə öz millətinə, öz vətəninə biz güclənmiz. Tamam? İndi, mən özüm belə yazıram. İkinci şey ki vardı dostlar, sadə yazmaqdır. Yazmaq önəmli deyildi, farsca olsun, türkcə olsun. O ki, yazını yazırsınız, onu müxatəbiz ya müxatəbizdən aşağı olan savadlılar da oxuya bilsin. Yoxsa əgər yazırsınız ki, bunu məsələn bir dənə kitab yazırsınız, ya bir dənə məqalə yazırsınız, bunu 10 nəfər oxuya bilər. Amma 40 milyondan, deyək ki, 100 min nəfərdən hətta, o 100 min nəfərdən 10 nəfər oxuya bilər. Məsələn, deyirlər, filan filosofun yazıları çox çətindir. Onu, məsələn, çox az adam başarır oxusun. Niyə? Çünki kəlmələri elə yazıbdır ki, bunun oxuması çox çətindir. Bəs sadə yazmaq. Üçüncü dostlar, mən bunu Güney Azərbaycanda, Quzey Azərbaycan Cumhuriyyətində bunu çox görürəm, onların yazılarında. Cümlələr çox uzundur. 100 kəlmə, 150 kəlmə, 200 kəlmədən bir cümlə düzəldirlər. Mən şəxsən bunları oxuyəndə cümlənin əvvəlindən başlayıb axırına yetişəndə bilmirəm ortada bu cümlə nə deyirdi. Cümlə bu günləri dünyanın ədəbiyyatında insanların zehninə görədir. İnternet necə hər şeyi qısa yazırlar deyil, internetdə yazırsan qısa yaz. Kitab yazırsan böyük yaz. Məqalə yazırsan təbii ki 4-5 nəfər oxuyacaqdır. Mənim məsələn məqalələrim bu cür deyil ki hamı oxusun. Mənim məqalələrim yazıram bunu 4-5 nəfər oxusun. Mən özüm şəxsən belə yazıram. Çətin yazmıram, cümlələrim qısa yazıram, düşünmə misallarım çox olur falan bəhman, uzun olur. Uzun olduğu üçün hər adamın hövsələsi gəlmir bunu oxuya. Təbii, bunu qəbul edirəm, bu mənim zəifimdir. Amma mən 4-5 nəfər adama fikir ürətmək üçün yazıram. Mən yazmıram ki, məsələn, hə, o adamlar təpik çalsınlar, barmaq qoysunlar falan ki, ya qəlbi qoysunlar, qəlbi qızartsınlar falan. Bundan ötürü yazmıram, yalvarmıram da. Ki, biri gəlsin, qəlb qoysun, ya oxusun, ya oxumasın. Mən bilirəm ki, mənim yazılarımın bir çoxun bu nəsli düşünməyəcək. Gələn nəslə yazıram. O birisi nəslə yazıram. Min il soruya yazıram. Ki, qeydəndə desinə, Allah rəhmət eləsin, olan bir zaman bir insaf əli hidayət varmış, belə bir şey yazılmış. Necə indi Farabiyə danışırlar, necə indi İbn-i Seynəyə danışırlar, necə indi bəzi adamlara danışırlar. Eyni, mən bu nəsli düşünürəm. Mən bilirəm ki, ölüb gedəcəm, hamiyyətay. Və təhcə, əgər istəyirəm qalam, yaşayam, yazılarımla yaşamalı olacaqam. Düşüncəmlə yaşayam. İnsanlar bunu oxuyanda elə bir ki, mən diriyəm. Onların ruhunda mən hərəkət eləyəcəqam. Mən onların qanında cərəyəndə olacaqam. Belə düşünürəm. Və onda deyəcəklər, kim qəhrəmandı, kim qəhrəman deyil, kim xaindi, kim xidmətkardı, onu. İndi üçün biz bunları çox təşxis verə bilmərik. İndiki vəziyyət. Hər halda, bəzi adamlar bu dediğim şəraitdə olmalıdır. Qıssa yazmalıdırlar, sadə yazmalıdırlar. İndi uzunluğu ilə qıssası ilə işim yoxdur. Cümlələri qıssa olmalıdır, sadə olmalıdır. Məsələn, day uzunu 20 kəlmədən çox uzun olmasın cümlə. Cümlə, indi məsələn, İngilisdə, bəzi Avropayı məmləkətlərdə 8 kəlmə ilə 14-15 kəlmənin arasında bir cümlə qururlar. Söz quruluşu. Bəzi adamlar, dostlar, diqqət buyurun, bəzi adamlar dil yaradırlar, lüğət yaradırlar, lüğətnamə, söz dağarcığı yaradırlar. Bunların yazıları əsən çətindir, çətindir, bunları düşünmək də çətindir. Bunları oxumağa əvvələn hövsələ, ikinci vəxt az qoymaq lazımdır. Yəni, bu kitabı şimdi oxuyacaqam, bu kitaba siz yarım saat vəxt qoysanız, yoruyarsınız.
15 dəqiqə oxuyacaqsan, bağlayıb qoyacaqsan, sonra yenə bir yarım saatdan sonra, 1 saatdan sonra sabahları bir üçün gəlib götürüb 15 dəqiqə oxuyacaqsan. Amma bu kitabları nə qədər neçə dəfə çox oxusaz, ibelə bu sözlər yadınızda qalar. Nə qədər az oxusaz, ibelə sözlər uçar gedər. Çünki bu sözlər birinci dəfə eşidirsiniz. Bu cür yazarlar, dostlar, bu cür yazarlar yazmırlar ki, hamı çəpik çalsın. Bunlar ən çətin yazarlardılar, ən zəhmət çəkən insanlardılar. Kültür yaradır, düşüncə yaradır, beyin yaradır. Çünki siz hər bir taza kəlmə ki, örgəşirsiniz, bu taza kəlmənin yerini İrandan örgəşdiyiniz, işlətdiyiniz kəlmələrin, sözlərin yerinə qoyursunuz, bunda beyniniz değişir. Necə İranlılar sözlə, yazıyla, kitabla bizim beynimizi dəyişdiriblər, İrancı eləyiblər, biz İrandan ötürü getmişik, savaşmışıq, özümüzü öldürmüşük. Dünən bir video gördüm, bir dana cambazı 70 dərsət deyirlər, 70% adamın qol qıçı aradan gedibdi. Adamı tutublar, polislər sürgə-sürgə mindirirlər, maşını aparalar zindana. Arvad uşaq da qışqırır. Onun altında mən götürdüm, yazdım ki, 8 il İrana savaşmaq, qol qıçı İran Fars yolunda vermaqın sonucudur bu. O, fiziksel sonuçdur. Adam elə o vəziyyətə deyir ki, Molla, Xameneyi, İmam filan. Niyə? Çünki beyni o sözcüklərlə, o yazılarla deyişibdir. İndi bu kitaba bir baxaq. Müqəddəmə çox gözəl. Bu kitabı əvvəl bir mərif eləyim. Əsərin adı Vətən Havasıdır. Yazar Eldar Cüneylidir. Bitiç düzənləyən. Bitiç dostlar, kitaba türkcə bitiç deyirlər. Bitiç düzənləyən, düzənləyən, yəni bunu hazırlayan, kitab şəklinə salan Aynar Sarablı. Yazı düzənləyən, yazının özün edit eləyən, düzənləyən, düz. Baxın, düzənləm, düz, siz, məsələn, bir şeyi biz bir-birində alırsan, düzsaq, təsbihi düzürük, fulanı düzürük, səfə düzürük, nə olur, nəzmə, tərtibə salan, düzənlə. Görün, kəlməni nə gözəl işlədikdir. O düzdən götürübdür, hə bilə düz. Bir də düz yerişi dağ təpə olmaya, şoxum olmaya, hamar ola, ona həm hamar, həm düz deyirik. Düzlük. O düzlükda, dostlar, o kəlmədən götürüb düzənləyən düzəldibdir. Bizim qulağımıza bu eşitmədik üçün çox əcib gəlir. Düzənləyən? Necə əcəb sözdür bu. Amma baxın, kökünə baxanda görürsün, elə bu türkümüş. Biz niyə bunu işlətməmişik? Çünki elmi dilə çevirməmişik. Qoymayıblər biz türkcəmizi, Azərbaycanda da, Türkiyədə də çox belə elmi dilə dilimizi qoymayıblər çevirirlər. İstəmişik elmi dilə gedək, gətirmişik ingiliscə, fəransəcə, rusca, almanca, italyanca, ingiliscə, ərəbcə bunları soxmuşuq içəriyə ki, elmi deyiliyək dilimizi. Amma öz dilimizin kökündən götürək bundan dilimizi gücləndirək, buna getməmişik. Yazı düzənləyən, yəni yazını edit edən, bu qələtləri düzəldən filan, cümlələri ehtimalən düzəldən. Şimdi Həbib Sasaniyan Yaxamuz adında. Qrafislə ortografi. Qrafist, bilmirəm burada gələn niyə bunu tərcümə eləməyibdir. Calibdir. Qrafist fəqət imlasın. Biz farsçada qı kəlməsi işlədirik türkcə ha, onları cı ilə yazırıq. Qrafist. Burada gözəl işçi görübdür, gəlib deyib, ağa, mən bunu, biz ağzımızda bunu qrafist deyirik, lazım deyil, mən yazam qrafist. Bunu gətiribdir qrafistlə ortografi. Ortografi da fikir edirəm ki, burada mən ortografinin mənasını bilmirəm. Baxın, düşdüm zora. Bu türkcə deyil, əlbəttə ortografi türkcə deyil, bu latin sözlərdən gəlmədir. Düzənləyən genə də Taymaz Haray. Bu da bilmirəm nə mənəni düzəlləyibdir. Aa, qrafistlə ortografi düzənləyən. Ortografi etimadan əhs olacaqdır. Ya yazının formatını seçən. Fikirəm ki, məsələn, font seçən. Taymaz Haray. Çap, Alman 2021-də çap olubdur. Sayı səfəsi 132 səfədir. Yayınlayan yayın evi, naşir. Yayınlayan, Türkiyədə yayın evi deyirlər.
Vətən Yayın Yayınlar Qrupu. Tamam, bu da bir qrupdur, ehtimalən belə bir şeydir. Ondan sonra keçir kitabın içindəkilərə, yəni indi görüm farsca bunu nə yazırlar. List, fikirəm list, mövzuat. 132 səfədə, 122 səfədə ən sonuncu mətləb başlayır, sonra da kitab qurtarır 133 səfədə. Başlıq, başlıq müqəddəmə. Baş, başlıq. Əlbəttə bu başlıq çox şeydə işlənir. O cümlədən qədim biz kəmər yox idi, qayış yox idi. Qayış əlbəttə bəli idi, bəli, onun yerinə bir atda tuman olardı, tumanın başlığı olardı. O, yəni tumanın başın büzərdi, yığardı bir yer, ona başlıq deyərdilər. Buranı oxumayacağam, başlığı, başlıq özü 7 səfə gərək olsun, əgər iştibah eləmirsən. Bəli, 7 səfədir. 7 səfə qutarsın. Gecək 8-ci səfədən dostlar, istəyirəm ki, biraz oxuyam, bu kitabına biraz tanış olaq. Qoy görüm ki, bu dostumuz Hüseyin bəy nə soruşubdur. Əlbəttə bir anda dostumuz üstdə bir şey soruşu. İndi mənə hər tərəfdən zəh vurdular. Bunu bağlayayım. Dostumuz üstdə bir şey yazmışdı. Dostumuz üstdə bir şey yazmışdı, mən onu... Bəy, mənə göndər, saxlayayım. Mən də hissat itməz. Arşiv olub saxlaram. Valla, əgər mənim Günaz TV-də danışdıqlarım sizdə varsa, 2011-dən bu günə qədər, hazirən belə əlimlə bir şey də verəm, onları mənə verəsiz, göndərəsiz. Yəni, bu Qaradağ səsi cənabları belə bir gözəl iş görüb, zahirən bir özü zəhmət çəkib bir arşiv düzəldibdir. Bəzi dostlar bu işi görürlər. Mən zindanda olanda və zindandan qabaq məqalələr yazırdım. O zaman internet taza çıxmışdı. Qruplara, filanlara göndərirdim. Dostlarımızdan biri, əgər adı yadıma düşsə, indi aydad adı yadıma düşmür. Amma o bunları götürüb bir dana özü mənim adıma bir weblog düzətmişdi, orada yığmışdı, saxlamışdı bir çoxun. Mən zindandan çıxandan sonra, hətta Kanadaya gələndən sonra onları, o dostumuz tapdım, onları tapdım, birazını oradan götürdüm. Amma məsələn, yüzlər xəbər ki, mən Radio Fərdəyə vermişdim, Radio Fərdə hamısını delit elədi. Sildi, aradan apardı. Dostlardan biri məndən müsahibə istəyib, deyib, mən tapmışam, əgər tapsa, mən minnət də qəbul edərəm, yəni minnət mənə qoyar, onları mənə versə çox sevinərəm. Siz də əgər Günaz TV-də mənim 2012-dən proqramları olub türk dilində və fars dilində, bəzən də ingiliscəmdə də olub bir dənə, o varım gözümdə, bir iki dənə də orada burada bəlkə ərəbcə danışmışam, onlar önəmli deyil. İndi kitabın gedək 8-ci səfəsindən istəyirəm dostlar, oxuyaq, burada görək, aha, qoyun bu dostlarım, Hüseyin bəy yazıb salamlar, görək o birisi dostumuz nə yazmışdı, yazmışdı ki, Hidayət bəy, inşallah gözəl değişiklik görük sizdə, nə gözəl millətçi olubsuz. Sağ olun, təşəkkür edirəm Mehdi, Səlimi cənabları, təşəkkür edirəm, çalışıram millətçi olam. Salam bəy, o kitabın şinasnaməsi haqda bir bilgi verin. Lütfən, yazarı. Bu, hər kəs istəsə, mən də bunu göndərə bilirəm. Dostlardan hər kəs istəsə, mənə PV deyirlər də, yəni özəl. Özəl yazı göndərsə, WhatsApp-dan, orada eləyə bilirəm ki, bu kitabı göndərəm dostlara. Çox rahat belə şey olur. O da o. Kitabın haqqında danışacaqam. Salam, İnsaf Əli bəy, əleyküm salam. Salamlar, əleyküm salam, əsgər, Əl-Əsgər bəy. Dostlardan biri də yazmışdı, salamlar, əz Parsabad Muğan xidməti əzizəm, Sayın Hidayət Muğan. Əleyküm salam, mən Muğanı çox sevərəm, 2-3 dəfə gəlmişəm, özümüzdə bizim kəndimizdə Muğana yaxındır, Muğanlıların da aşiqiyəm, düzün axtarsız, əgər bir gün vətənə gəlsəm, bəlkə gəlləm Muğanda balıqçılıq işinə baxaram, bu cür bir işlərə baxaram, İran-Əraq savaşında. Bu da bir siyasət idi ki, İngiliz əliyinə baş verdi, yalnız Azərbaycanın igidləri məhv eləsin, bizim də bir başçı, bizim də bir başçı yoxdur ki, bunu millətə anlatsın. Elit desə, əlbət,
değilseydi de o kadar belirli yormuşlar. Belirle yormuşlar. Hidayet Bey dostlukları İmo'dan zeng vurdular. Yok, dostluklarım derdi, nenem idi, çetliydi, ta çetten gelmişti. Beni hiç kız sevmir, orada cilayı yiyeceğim. Olsa sevse tabii ki sizi keserim giderim kız dostumla danışalım. Ben kız dostum olsa sevinirim, niye ki yoktu. Tamam. O da şıklığımızda. Ceduh kitabının 8. səhifəsindən başlayıram, sizinle oxuyaq dostlar. Qoşma qoşğun parantezinin arasında yazıb ki, qoşma, biz ne meyəni deyirik qoşma dostlar? Bayatıya falanı deyirik qoşma. Hətta qədim aşıqlar deyirdilər ki, iki dənə aşıq, məsələn, gəlirlər bir-birinə, söz-sözə gəlirlər, istəyirlər bir-birinə, onlar qoşma qoşardılar. İndi bu da həman kəlmədən götürübdür qoşma, qoşğunu, qoşğun. Qoşğun. Qoşmanın məsdərini düzəldibdir. Qoşğun. Qoşğun nə demək? Şeir. Ya qoşma qoşğun şeirin Türkçəsi nə oldu? Qoşma. Qoşğun. Qoşğun nədir indi? Qoşğun mənim nəzərimcə. Yəni o adam ki şeiri qoşur. Qoşğun. Beləsi düşünürəm. Bugünkü Güney Azərbaycan miqyasında görüntüsü. Qoşma qoşğunun bugünkü Güney Azərbaycan midyasında görüntüsü. Midya latincədir. Bunu deyim, işlədibdir. Midya dostlar. Orta harayıcı. O adam ki iki nəfər birbirinə savaşır ha, ya birini barışdırır ha. Ona deyirlər nə mənə? Midya, medium. Orta iki şeyi birbirinə yapışdıran. Midya da, yəni mənlə şimdi burada danışıram, bu internet məni sizlərə hər yerdəki varsız yapışdırır. Buna deyirlər midya. Bilirəm Ələsgər bəy, məzah elədiniz. Mən də məzahla cavab verdim. Çox sağ olun, var olun. İndi deyir ki, görək, qoşma və qoşğunun, şeir və şairin Güney Azərbaycan midyasında görüntüsü bu günləri nədir? Bunun haqqında istəyir danışsın. Bu günlər, qoy mən bunu biraz yekəldim, çünki uzaqdan oxuram. Əgər başarsam bunu, nə cür bunu yekəldirdik? Buradan bıraq, tamam. Allah Allah. Normalde bu cərək belə vuranda şey ola. Bunu yekəldə ki, mən yox, yekəldə bilmədim. Çox həm uzaqdır. Aha. Yox, bu da beləsi olmadı. Bu da getdi. Bu da olmadı. Başarırdım normalde ama indi başarmadım. Dostlar bunu başaranız vardı. Ne tür vururuq yekəlir ki, mən bunu görüm uzaqdan. Kompüterdə. Ah, gəldi, düzəldi, yekəldi. Okey, düzəldi. Bilmirəm, mən eləmədim əlbəttə, amma yekəldi. Qoşma qoşğun. Bu günlər sanal ağlar ortamlarında. Diqqət buyurun. Bu günlər sanal ağlar ortamlarında özəlliklə Telegramdakı toplarda bir para qoşma yazılarla tuşlandım. İndi buna qeyd al. Bu günlər sanal indi işlədiblər. Türkiyədə işlənir. Fikrim Azərbaycanda işlənir yox ona bilmirəm. Azərbaycan Cumhuriyyətində. Olur məcazi. İranda məcazi deyirlər. Ərəbcə sözdür. Ağ dostlar. Toratanın toruna biz nə deyirdik? Ağ deyirdik. Mən qədim nənələr ağ deyirdilər. İndi Türkiyədə də bunu ağ işlədirlər. Tor, şəbəkə. Tor, şəbəkə işlədirlər. Tor bilmirəm niyə işlətməyibdir. Bəlkə farsıdır, bəlkə türkdür. Onu bilmirəm. Fikirləm ki, türk olacaqdır. Amma hər halda indi
ağ işlədirlər. Şəbəkəyə məcazi ki farsda deyirlər, məcazi şəbəkələr onun türkçəsi olur ağ. Və ağ ağlar da işlərində cəmdir. Yəni ağlamaq mənasında da deyil burada. ortam yəni duru o vəziyyət, o və ordakı vardı. Ortam vəziyyət, durum. İndi bunu parantez arasında yazıb ki, məcazi şəbəkələr mühitində. Çünki bu sanal ağlar ortamlarında bu kəlməni gəlibdi, deyib ki, Güney Azərbaycanlılar baş tapsınlar. Məcazi şəbəkələr mühitində. Özəlliklə Telegramdakı toparlarda bu kəlmə toplanmaqdan götürübdü. Belə görürəm. Amma bunu toparlamaq, yəni bir yerə toplayıblar, yığıblar. Bunun dahi işlənən o iki, baxın, düzəldir, kəlmə düzəldir, yaradır. Ona görə ağırdır, ona görə biz bunları gərək oxuyaq ki, tütcəmiz güclənsin. Kəlmə düzəltmək, beynimiz değişir. Kəlmələr değişdikcə beyin də değişir. Çünki biz kəlmələrlə dünyanı tanırıq, kəlmələrlə düşünürük. Onun üçün bu, gəlib beləsi işlədikdir. Bir para, para bilirik da bir şeyin cırması, bir cırasız bir zərrəsi olan bir para. Eyni halda Türkiyədə də para deyirlər, o da pula para deyirlər. Yenə də o da sirvətin bir parçası olduğu üçün, sirvətin anlamına gəldiyi üçün. Yazılarla tuşlandım, rastlaşdım. Rast kəlməsi, fikirəm, farsçadır, fikirlərəm. Əlbəttə, rastlaşmaq bizdə var. Burada da bəlkə işlədəcəkdir. Amma tuşlanmaq, tuş tutdum bir şeyi, o cürsü gəlir nəzərimə. Tuşlandım, hər halda rast gəldim, gördüm. Ancaq onların bir çoxlarında yazının hangi alan yoxsa qonuda olduğunu anlamadım. Pəs tuş gəlibdi, amma onların bir çoxlarında anlamayıbdi ki, bu yazı alan, sahə, ərəbcə sözlü sahə, deyir ki, hangi alanda, hangi alan, sahə. Mən bilmirəm, bu alan sözü qədim sözlü, taza sözlü düzəlibdi, Azərbaycanda da, Türkiyədə də işlənir. Qonu da ki, işlənir, taza şeydir, qonmaqdan da fikirləyirəm, bir yerə qonur, quş qonur. Qonqa başı bu qonmaqdandır. O qon mövzu olur. Mövzu yerinə işlədirik. Bu qonuda danışırıq, yəni bu mövzuda işlədirik. Doğrudur. Tarix nadir bitkinin hamısını oxumamışam. Doğrudur. Tarix nadir, tarix kitabıdır, nadir haqqındadır ehtimalən. Onun deyir ki, bitki, burada kitab, bitkinin, o kitabın, tarixi nadir bitkinin, yenə parantezində kitabın, hamısını oxumamışam. Ancaq qoşarların, hangi dönəmdə eləcə də, harada yaşaması oxumuşam. Yaşamasını oxumuşam. Deyir ki, amma bunu oxumuşam ki, harada yaşırlar. Tamam. Ancaq, hangi dönəmdə, döncə və dönəm, görürsünüz də gözəl işlədir ki, döncə, dönəm, bir yer ki, dönürük. Bir dana küçədən dönürük, belə gedirik bir ayrı küçəyə, bir xiyabandan dönürük bir ayrı yerə. Bu dönəm sözü çox gözəl bir şeydir. Mən bilmirəm, niyə məsələn bunu işlətmirdik. Dönəmi eləcə də harada yaşamasını elə oxu, düşüncəsi ilə üzrəsəm oxumuşam. Ancaq qoşarların hangi dönəmdə eləcə də harada yaşaması ilə düşüncəsi məni ilgiləndirir. Deyir ki, amma bunların ki, bu qoşarlar şairlər hangi çağda zaman əlbəttə mən bunu çalışmışam, çağı məsələn çox yerdə işlədən yazı türk yazılarımda olmur. Bəzən bu cür gəlir, bəzən cür gəlmir, mütəəssifanə. Zaman işlədirsiniz, saat işlədirsiniz.
Məsələn, ona mən bilmirəm ki, məsələn, saat ərəbcədir, zaman ərəbcədir, çağ türkcədir. Amma çağı məsələn, keçən həftəni nə cür deyək məsələn? Bir saat bundan qabaq nə cür deyək məsələn? Onun onlarda müşkülüm var. Hala mən dedim oxumadığımız üçün. Bu kitab bu günləri bu kitabı oxuyacağam dostlar. Bu biraz istəyirəm fəqət biləsiniz ki, lüğət düzəltmək çətindir. Çünki lüğət beyin yaradır. Onun üçün bu kitab oxumaq da çətindir. Bilirəm çox uzun da hövsələs gətirməyəcəkdir. Mən deyək ki, 1 saat yarıma 19 səhifə oxumuşam. Bəlkə sizlər məndən çox oxursunuz, az oxursunuz, onu bilmirəm. Dünənini bu gün əlbəttə oxumuşam. Bu çağda ha belə yurdumuz ora üstdə bir şey yox idi ki, ilgiləndirmək də ilgidən gəlir. Sizinlə mənim nə ilgim var? Bu elə qədimdən bizim dilimizdə Təbrizdə də işlənirdi, Kətdə də işlənirdi. İlmək də buradan gəlir, bilirsiniz. İlmək də biz düyünürük. İlci özü düymək. Hətta bu balıq tutan daha belə ona da ilci deyir. O şeyə də ilcidən işlənmiş bir şeydir. İndi yadıma əlan zehnimdə idi, amma o zaman gəldim bunun mənasını deyəm. Adı yadımdan çıxdı ki, ona nə deyir? Qarmaq. Qarmaq deyirik. O qarmağı ki bağlırıq, ona da yenə də bu kəlmədən işlədirik məncə. Bu çağda ha belə yurdumuz, yurd burada işlədi, orada vətən dedim ha, burada işlətdi. Yurdumuz Azərbaycanda yaşayırsa, yəni əgər bir şair bu çağda, biz indi olduğumuz halda, yurdumuz Azərbaycanda yaşayırsa, nədən öz yaşamına, öz toplumunda, toplum, dostlar, top bir şeyin bir yerə yığılması, hər şey üçün top sözü farsdan gəlməyib bizə. Fars sözü deyil. Top biz məsələn heyvan, bir dənə heyvan var. Bir şey indi biraz da orası pisdir amma şeydir. Bu mal heyvan fəziləsi ki olar, poxucu olar, türkcəsi poxudur. Bunu yumurular aparar. Buna top deyirik, top düzəldər. Əgər bir torpaq biraz qalxsa ona top deyərik. Tamam? Bir şey bir yerə toplandı. Ona top deyirik. Toplandı, top yekun işlədilən top yekun. Bu top oradandır. Deyir ki, toplum nə olur? Yəni bir şey ki, ora bir insanlar toplanıblar. Ya, məsələn, bir kət bir toplumdur. Şəhər dediğiniz şey dostlar, bunu mən qabaqdan danlamışam. Demişəm bunları. Şəhər dediğiniz şey modern bir şeydir. Modern dediğimiz şey, yəni keçən 50-60 ilin, 100 ilin səmərəsidir şəhər. Əslində buxar maşını çıxandan sonra qətar, buxar maşını, buğlu maşın. Buxarın türkcəsi buğdur. Buğlu maşın çıxandan sonra şəhər düzəlibdir. Onadan şəhər yox idi. Şəhər dediğin tarixdə, əgər kitablarda oxursunuz, tarix kitablarda oxursunuz, mədəniyyət, modun, Mədinə, bunların hamısı kənd hesab olur. Bu günləri biz onlara kət deyirik, amma əski zamanda Mədinə elə həmin o kətlərdilər. Çünki bu şəhər ki, biz bu günləri deyirik, şəhər, məsələn, Təbriz bir şəhərdir, Tehran bir şəhərdir. Məsələn, 1344-də Təbriz bu cür deyildi. 1325-də, 26-da Təbriz belə bir şey deyildi. Təbriz 12 dənə müstəqil məhəllə idi. Aralarında neçə kilometr arası var idi. Diqqət buyurursunuz. Onun üçün Təbriz məsələn deyək ki 12 dənə məhəllə dedim də 12 dənə kənd idi amma biraz ticari mərkəzi idi. 100 il bundan qabaq İranda 2-3 dənə şəhər olarmış ya olmazmış. Çünki ən böyük məsələn şəhər olacağıdır İsfahan. Məsələn məşrutə zamanı 100 min nəfərdən az cəmiyyəti var. Təbrizin o qədər elə cəmiyyəti var ya yox. Və 100 min nəfər dostu böyük bir şeydir. Fikirlərin kiçik bir şeydir. O ki siz tarixdə oxuyursunuz ki məsələn filan yerdə 500 min nəfər Nişapurda, məsələn Kirmanda neçə 100 min nəfərin ya neçə min nəfərin gözü çıxıbdır. Bunların hamısı çaxan paxandır. Çünki o cür bir şey ola bilməz. O zamanın gəlcəd imkanı ola bilməz. 100 min nəfərin şəhrin bu başından o başına 1 saat yarım, 2 saata, 3 saata atınan, qatırınan adam piyada gedər çıxar məsələn.
Və bu o şəhərdə yaşamaq olmaz. O şəhərdə yaxcəl yoxdur, bərq yoxdur, filan yoxdur, bəhman yoxdur. Onun üçün kətlər kiçik kətlər idilər hamısı. Və amara baxsaq dostlar. O dövrünə qədər Çində 90% millət, Çin milləti neçə milyondur bilmirəm indi 300 milyondur, 400 milyondur o zamanı. Ya çoxdur, bilmirəm, orası ilə işim yoxdur. Bunların %90-ı kətlərdə yaşayırlar. Məhəmməd Rıza Şahın sonuna qədər İranda yaşayan insanlar ki, 35 taqıx milyon hesab olurdu. Fikirəm 35 milyon hesab olurdu, ya 30-35 milyon, 40 milyon deyildi. Onların %90-ı kətlərdə yaşırdılar. Bununla belə ki, bu adam gəlmişdi, islahat ərz eləmişdi, məsələn, yerləri paylamışdı kətlərin arasında, kətlilər də pulları aldılar, hamısı getdilər Tehrana, Məşədə, oraya köçdülər, şey oldu, yerlər qaldılar boş. Çünki, tamam, o bəhsə keçmir. Amma istədim deyəm ki, toplum nə deməkdir? Yəni, bir neçə adamın bir yerə toplanmasına toplum deyirlər. Topluluq kəlməsi də var. O nədir? O da neçə dana ayrı ırqıdır, ayrı insanlar ki, dilləri, qanları bir-birinə deyil, ya şeydilər, bunlar bir yerə toplanırlar. Məsələn, Təbriz bir topluluqdur. Urmiyyə bir topluluqdur. Orada Kürt var, Fars var, Ərəb var, Bəluç var, Türkçə var, hər nə mənə Türk var. Bunlar hamısı erməni var, məsihi var, yəhudi var. Bunlar bir topluluqdur. Tehran bir topluluqdur. İsfahan bir topluluqdur. Xorasan, Məşəd bir topluluqdur. İstanbul böyük topluluqdur. Kanada tamamən başdan ayağa topluluqdur. Yəni, məsələn, bir millət yoxdur siz, deyək, bura toplumdur. Məsələn, Ərdəbil fikir edirəm toplumdur. Yəni, bir dana millətdən orada var, o da Türk. Məsələn, fikir edirəm, Ərdəbildə o qədər erməni yoxdur, məsihi yoxdur, yəhudi yoxdur, nə bilim, fars yoxdur, kürt yoxdur, lor, bəluç, ərəb bunlar yoxdurlar. Ora bir xalis, təqribən %90 xalis bir şeydir, toplumdur. Topluluq. İranda bunlar bizə dərs verməyiblər cami şinası. Mən bu haqda bir kitab oxumuşam. Əgər dostlar istəsələr ki, türkcə cami şinasını biraz oxuyələr, görələr ki, türklər cami şinasında nə fərqi vardı? İranda bizə cami şinasını deməyiblər və dedikləri da yalandır, tərsə deyiblər. Onu orada görərlər. Və bunların hamısı sözlərdən getir. Deyir, bu adamı məni ilgiləndirəndir. Bu çağda ha belə yurdumuz Azərbaycanda yaşayırlarsa, nədən öz yaşamına, öz toplumunda gedən yönəticisəl, diqqət buyurun, parantez arasında yazıb siyasi, bir dənə kəlmə düzəldib, yönətki, yönətmək, yön, yön sözü dostlar, biz işlədirik, ön sözündən gəlir, fikir edirəm, mən sözçü deyiləm, yəni dilçi deyiləm, onun üçün bunları ciddi tutmayayım məndən, amma yön, o tərəfə ki, üzümüz oradır, ora yön deyirik. Yönün haradır, bu bizdə işlənirdi. Yönün filan yerdir. Mən bunu çox eşitmişdim. Yön kəsi. İndi yön, yönətki, yəni o ki, sizi aparır bir tərəfə. Brainwash kəlməsi onun içində var, ha? Diqqət buyurun. Yəni bir nəfər sizi bir yönə, bir yola aparır. Yönətkisəl. Yəni səl də ki, bilirsiniz, Türkiyədə səlsal işlənir. Bu şeydir, hangi kəlməyə izafə olsa, o kəlməni bir alan olaraq, bir mühit olaraq, bir geniş bir, bir şey olaraq sizə təqdim edir. Yönətki, pəs oldu yön, yönətmək, yönətkisəl. Yönətkisəl, burada deyir ki, siyasi. Türkiyədə bu mənada işlətmir. Yönətkini müdiriyyət anlamında işlədir. Amma bizim bu dostumuz, mən neçə yazısını oxumuşam, bu yönətkini siyasi işlədir. Yönətməyi siyasi işlədir. Əlbəttə müdiriyyətə də işlədəcəkdir. Görəcəksiniz, əgər burada rastlarsaq. Tözəsəl, bu calib sözdür. Mən bunu eşitməmişdim. Heç yerdə eşitməmişdim. Hüquq, qanuna tözə deyir. Törə, mən törə bilirdim. Amma burada tözə yazıbdır. Sonra da bunu işlədir. Törə rəsm, rüsum iki gəlibdir, qanunlar iki tarixdə dədə-babalardan almışıq indiyə qədər, o törədir. Məsələn, biri də İslamın qanunları var, biri də evlənməkdə, biri də bizim qanunlarımız var. Məsələn, ölməkdə
rəğaib deyə bir şey var. Bu Ərəbdə yoxdur, İslamda yoxdur, fikr edirəm yoxdur, bilmirəm. Mütməyin deyiləm. Bizdə var. Toyda da bir şeylər bizdə vardı. Gəlinin nə cür geyinməsi, nə cür çıxması, bunun alma atması, başına nə eləmə. Bunlar məsələn bizim törəmizlə gəlib, amma qanundurlar. Mən bu qanunların bir çoxunu qəbul eləmirəm. Gərək bunlardan açıq gedək. O cümlədə məsələn kəbindir, mehriyədir, ya İslamdan gəlibdir, ya hər yerdən gəlibdir. Bunlar gərək yavaş-yavaş bizim millətimizdən açıq gedək. Çünki insanları qul alıb vermək, satmaq, almaq məsələsi var içində. O zaman ki, mən gedirəm bir dana xanımla, istəyirəm, dostumuz dedi, qız dostu. İstəyirəm gedən bir xanımla dost olam. Deyir, şərti budur ki, mənim zindicanlığımı təmin edirsən. Tamam, sən mənim nəyimi təmin edirsən? Yəni, zindicanlıq müştərəkdir. Yəni, biz bunu paylaşırıq. Yaşamımızı bir-birimizdən paylaşırıq. Sən mənə niyə özünü satırsan? Məsələn, 1000 sitkiyə, 500 sitkiyə, 10 sitkiyə. Niyə satırsan özünü? Hələ bəzi deyir ki, mən çox şeyəm, bir Qurana. Tamam, özünə qiymət qoymuşsan ki, amma mən bir dana kitab məsələn, bir dana Quran ver, ya 10 dana sitkiyə ver, ya 5 dana sitkiyə ver. Niyə özünü satırsan? Niyə özünü bu qədər qıssaldı, çiçiklər düşünən? Mən bu son zamanlarda Telegramda mənim bir çox qruplara əlavə elədilər. Çox, çox, əcib, əcib qruplara əlavə elədilər. Bunlardan bir neçəsi bu xanımların siğəsidir, üzrən fahişə rəsmi qanuni fahişələrdir. Bunlar azadlar. Yəni, baxırım, görürəm ki, insanlar İranda elə sınıblar. Əlbəttə, dünən bunun haqqında da bir şey yazdım. Elə sınıblar ki, yəni, iftixarla, məsələn, özün satıb pul qazanmağı iftixar bilir. O qədər insanlar sınıblar. İçəridən o qədər sınıblar. Şəxsiyyətsizləşiblər. Mən bir şey yazdım bu haqda. Ki, bəzən bunlar, bir dana da roman yazırdım, təəssüfənə. Dostlarım biri ilə danışdığı onun haqqında nə cür oldu kompüterimin başına, nə bəlası gəldi o danışıqdan sonra. O kitabın əlifbası değişildi, da oxumazlığı xarına gəldi. Ondan ötürü də kompüteri neçə ildir xərab olubdu, bəlkə 15 ildir xərab olubdu. Amma onu saxlıram o kompüteri, bəlkə bir gün biri başara o kitabı düzəldə. Onda fahişələr haqqında bir roman yazırdım. Və bunu insanların doğru xatirələrinə dayaraq yazırdım. O kitabına da olmuşdum ki, Bakirə fahişələr. Mən buna inanıram ki, toplumsal yaşam elə bir yerə gətirib çıxadır ki, bəzən xanımlar təhcə yolları özlərini satmaqdan əlavə ayrı yol görəmirlər. Çünki toplumda dedənənə onları elə tərbiyyət edibdir ki, onları elə çətinliğa qoyubdur ki, onlar çıxmaq yolu tapa bilmirlər. Həm dedənənə, həm toplum, dövlət, həm qanunlar. Həm tarix, hər şey. Mütəəssifənə bu çoxalıbdır. Bu, hüquq kəlməsində danışdım. Tözəsəl. Tözəsəl hüquqi. Pəs oldu, yönətkisəl, parantez arasında siyasi, tözəsəl hüquqi, ha belə ekonomi. Ekonomini niyə türkcə deməyib, bilmirəm, iqtisadi. Bu da latincədən gəlibdir. Məsələn, alverçilik, nə bilim, belə bir şey qoymaq olar. Yəni, türkcə qoymaq olar. Təbiiyyətən, mən türkcə iqtisad oxumadığım üçün, məsələn, bazar. Ticarət. Bunlar türkcə işlədirdilər bunu. Məsələn, alver özü məncə elə iqtisadın şeyidir. Bəlkə, əlbəttə, alver fəqət ticarətə gedir. Amma məsələn, çünki ekonomi daha böyükdür. Daha. Bunun içində çoxlu alanlar var, meydanlar vardır ki. Gərçəkləri görməzdən gərçək vaqiyyətdir. Gərçəkləri görməzdən mənfisidir. Görmək, görməmək. O görməzdən mənfisidir. Dağ, dərə, daş, havadan sözcükləri toparlayıb, bu da işlənərdi bizdə. Toparlamaq, birinin başını belə vurub, şey eləmək, bunu toparlamaq deyirdilər. İndi bunları toparlayıb, bir yerə yığıb, top eləmək də, yəni topa da işlədirdik. Məsələn, bir şeyi topa eləmək, bir-birinin üstündə dərizləri topala keçsin. Məsələn, bu cür olurdu. İşlədirdik qədim.
İndim təəssüfənə, o qədər farsı oxumuşuq, farsı danışmışıq ki, bilin, bunlar yaddan çıxıbdır. Özünün də, ulusumuzun da boş yerə sürəsini, sürə. Orada çağ işlətmişdi, onu dedim, bir də sürə işlədikdi. Bu da gözəldir. Sürəsini, zamanını alır. Tamam, burada da cilayə edir başlı şairlərdən ki, niyə fəqət o zaman ki, bizim vəziyyətimiz günəy Azərbaycanda biri yaşır əcək burada. Bu vəziyyəti görür. Nədən gedir fəqət dağdan, qızın saçından, ləbindən, xalından, nə bilim, bunlardan yazır. Məncə də doğrudur. Yəni, bu doğrudur. Məşədi İbad demişkən, Məşədi İbad nə deyibdir, öcəraq nə deyibdir, hara getdi. Heç hənanı, heç hənanın yeridirmi? Xınanın yeridirmi? Biz də xına deyirik. Burada hana tüm Məşədi İbadın dilindən yazıbdır. Orada gəlib onu deyibdir. Biz xına deyirik bunu. Amma hana fars ləhcəsindən gəlmədi. Haradan gəlmədi onu mən bilmirəm. Amma biz də xına deyilir. Elə indi də kətlərdə, şəhərlərdə o xanımlar şey... hətta ağalar xına qoyarlar. Onlar elə xına deyərlər. Hana deməzlər. Bu nədənə görə? Nədən? Nədən gəlirsən bura? Niyə gəlirsən? Yəni, bu nədənə, niyəyə görə? Nədənə görə? Bugünkü çağda atalar demişkən, atalar nə deyiblər? Demişkən, demişdilər kimi. Demişkən, dedikləri kimi. Hər deyimin çağı ilə yeri olması gərəkir. Hər deyim nə mənə deyirsən? De görüm nə deyirsən? Hər deyimin, hər bir sözün. O söz sözünü tikrar eləməsin. Söz, kəlmə ərəbcədir, söz türkcə. Hey deməsin, bu sözün yerinə belə deyirlər, deyim sözünü işlədir. Tikrar olmasın deyə gözəl bir... sağ olun, Ələskər bəy, təşəkkür edirəm. Hər deyimin çağı, zamanı, yeri olması gərəkir. Bunu fikirəm ki, bir zərbül məsəldir. Geçsək o birisi Səfiyyə. Qoşma qoşuğa. Şiir, qoşma və qoşuğa. Qoşuğa axirdəki A bunu göstərir ki, yəni qoşu ona, yəni şeirə haqqında, şeir haqqında düşüncə baxımından qonuya toxunmaq istəyirəm. Tamam, indi mən fəqət oxuyayım, əgər kəlmə gəlsə onu deyim, bunları şey eləməyim, yəni məna eləməyim. Qoşma qoşuq deyəndə, eləcə də eşidəndə qoşardan söz gedir. Qoşardan söz gedir. Qoşar, qoş, qoşar. O adam ki, qoşur. İsmi fail düzəldibdir. Şair. Qoşar olur şair. Şair sözünün yerinə qoşar işlir. Gözü məncə gözəldir. Yəni, ağırdır, tazadır, qulağımız taqqıldır, beynimiz taqqıldır, amma bunları örgəşsək, işlədə bilsək, yavaş-yavaş. Mən bu kitab 133 səfəni, əlbəttə, dedim, bir ayrı kitabı da var bu dostumuzun. Mənə imzalamışdılar, göndərmişlər. Ya bu dostumuz yazıb, ya bir ayrısı yazıbdır, bilmirəm. O da cıqqılıydı, bu hududda olardı. Bu kitabları oxuyandan sonra insanın türk dağarcığı, türk sözlük dağarcığı kamilən değişir. Hər kəlməni ki, biz bura qoyuruq, onu götürsək, farsın, ərəbin, rusun, inglisin, fransəsin, almanısın, buradan götürsək, yerinə bunu qoysaq, dünyamızı değişdiririk. Baxın, bir dənə köhnə evimiz var, yıxılmalıdır. Yıxanmırıq, nədir yıxacırıq ki? Pulumuz yoxdur ki, yıxaq. Gətiriruq, köhnə kərpicləri bir-bir çıxadırıq, yerinə tısa kərpic qoyuruq. Əlimizə düşdüxdür, birdən yıxmırıq. Hərdən gediriruq, 50 dənə kərpic alırıq, gətiriruq, bu kərpici xərabdır, bunu çıxadırıq, qoyuruq ora. Bir zaman baxırsan, görsən, divar kollən dəyişibdir. Buna renovation deyirlər daha. Yəni, tazalamaq, yenilətmaq. Biz beynimizi kəlmələr ilə tazaladırıq və sonunda bir taza adam oluruq. Kəlmələr bizi təzə adam edir. Sözlər bizi təzə adam edir. Tamam. Qoşma qoşuq deyəndə, eləcə də eşidəndə qoşardan söz gedir. Çünki qoşmanı yaradan qoşardır. Gözəl məna elədir. Qoşar, şair parantez arasında, deyəndə, qoşar deyəndə toplum dedik nədir? Yazın. Diqqət buyurun, bu kəlmə mühümdür. Yazın, ədəbiyyat. Yaz sözü, yaz.
Bizim dilimizde yaz sözü çok güzeldi. Arapça oktub, ketebe. Ama bu bundan şey gelmir. Mesela safe değiller yaza. Fiçelere. Yaz fesline. Kıştan sonraki yaz girir. Yaz yay, payız kış. O yaz her şey tazaştan dirilir, çıxır. Her şey yazılır yeniden. Tamam yer çünkü ağabbağ idi. O ağabbağ çağaz fərzeliyin kış her yer qarlayıb çağaz ağdı. Bunun içindən yavaş yavaş ağaçlar cücərir, otlar cücərir, güllər cücərir, yazılır. Təbiət yazır özün. Bu biri çıxır deyir, mən qızıl güləm. O birisi deyir, mən arpiyam. Bu birisi deyir, mən buğdiyam. O birisi deyir ki, mən, məsələn, alma ağacıyam. Bu birisi deyir, mən, məsələn, girdəkən ağacıyam. Hərə özün yazır. İndi bizim yazmaqda da beynimizdə olanları götürürük bir çağazın üstünə, yazırıq. Orada dirildirik. Onu kəlimələr düzəldirik orada. Bir əlbəttə kəlimə deyil oradakı. Oradakı nişanələr düzəldirik ki, o nişanələr bizim beynimizdəki düşüncəmizi oxuyana anlatdırır. Yoxsa orada kəlimə yoxdur. Orada bir şikil var. Bir hərf var. O hərf kəlimə deyil. O kəlimə mənim beynimdə olan bir dana düşüncənin, bir dana təsvirin, bir dana şəkilin, bir dana vəziyyətin onunla görsədirəm ki, əgər sənin də zehnində aynı yazı, aynı şey aysa aynı düşünürük, yoxsa fərqli düşünürük. Onun üçün çox güzel yaz deyir, yazın ədəbiyyat. Yəni, baxın, hər şey ədəbiyyat nə deməkdir? Hər şey yazılır. Yazı sözündən götürüb, yaz sözündən götürübdir. Yaz həm yazmaqdır, deyirəm yaz, imla deyir, məsələn, deyir yaz. Bu bir. Bir də yaz dedik ki, qışdan sonraki gələn çağa, dövrüyə yaz deyirik. Eyni halda yazı, yazıram, yazırsam, mənim alın yazım sərnivişdir. Sərnivişdir ki, farsça vardı, ona alın yazısı deyirik. Tali də deyirlər, ərəbcədir. Amma mən özüm alın yazısı deyirəm. Ədəbiyyatda işlədir burada. Deyir ki, ədəbiyyata yazın sözünü işlədi. İndi bunu bir oxuyaq. Qoşar deyəndə toplumun yazın baxımından aydın kəsimi adamın gözünə gəlir. Yaydın aydın kəsimi adamın gözünə gəlir. Yəni toplumun aydın olmaq nə mənədir? Yuxuda olmamaq. İndi bunun qabağına bir ayrı kəlmə işlədik, o da gözəldir. Kəsim, bölüm. Kəsməkdən gəlir də. Kəsiruq bir şeyi, kəsim, yəni bir bölüm. Bölüm adamın gözünə gəlir. Yəni mənim ki, məsələn, burada deyəm, mənim gözümə gəlir ki, bu məsələn, aydınlardan danışırıq. Niyə? Şairdir də. Şair aydın olacaqdır. Ədəbiyyat bölümündə çalışır. Bildiyiniz kimi toplumun bilməkdəndir da bildik bilgin bunlar şeydirlər. Bildiyiniz kimi toplumun aydın kəsimi təkcə qoşar deyil. Şairdən ibarət deyil, qoşardan ibarət deyil aydınlar. Aydınlar düz yazı, diqqət buyurun nəsr. Kitabçı oxuyuruq bu kitab özü düz yazıdır. Yəni nəsrdir, şey deyil. İkincidən bölür. Bir deyir ki, qoşqudur, bir də düz yazıdır. Beləsi işlədikdir. Gözəl də mənim nəzərimə düz yazı nəsr. Yəni burada şeyin geçmişsiz. Məsələn şeirdə görmüşsə arası olur, hop bulur. Kəlmələr bir-biri ilə o qədər alveri olur, olmur. Amma düz yazıda elə düz bir düşüncəni qoyursunuz, yazırsınız, gedir o başda cümlə qutarır ya paraqraf qutarır ya kitab qutarır. Düz yazı nəsr. Bəs nə mənə? Deyil. Düz yazı nəsr. Yazanlar da toplumun indi burada diqqət buyurun yenə burada gəlir bir şey gözəldir. Toplumun aydın kəsimi təkcə qoşar deyil. Düz yazı yazanlar da toplumun yazın baxışından aydınları ilə öndərləri toplumun tini bu da gözəl sözdür ilə düşüncəsini yansıdan dili sayılır. Yansıdan dili sayılır. Tamam. Deyir ki tək bu şairlər deyil, toplumun yazın, yenə yaz sözünü işlətdi, həmin ədəbiyyat, baxışından, toplumun ədəbiyyat baxışından aydınları ilə öndərləri
düz yazarlar da aydınları dedik aydın olmak mesela bulut bir bulutluktu o bulut yerinde aydın olur her şey tamam aydınları ile önderleri önde giden önlük yemek pişirende bir şey salır kura ya çörekçiler bir şey salırlar ele indi de çörekçiler ona önlük diyenler evlerde de buna önlük diyenler indi ne bileyim bilmem pişneme ne diyenler adına ama o önlük önder de kabakta giden önderleri toplumun tini tin sözü çok güzeldi dostlar eski Türkçede eski Türkçede ruha tin diyirmişler indi bundan tinet sözü bizde var tineti pisti tinetin pisti dikkat buyurursunuz o tin sözü oradan gelir ruhun pisti mesela ben çok zamanlar bilmirdim ki burada mesela adama deyince tinetin kesilsin bilmirəm yani ne mənə. Qarqışda bunu mən çox eşitmişəm, ona görə deyirəm. Bizim kətdə bunu qarqışda işinə dərdilər. Məsələn, tinəti pisdi. Mən dedim, tiniyyət də deyirlər hətta bəzən, tiniyyət. Bunu işlədirlər, o qalıb ləhciyə, ağıza. Hangi ağızda, hangi ləhcədə, bunu hangi kətdə eşidirsiniz. Amma, məsələn, biz bunu eşitməmişik. İndi burada deyir ki, tini ruhu. Toplumun tini. Toplumun ruhu. Çünkü ruh Ərəbcə sözdür. Onun yerine bunu işlədir. Farsların yoxudur. Digər bu kitabı oxuyanda diqqət buyurun. Farsla müqayisə eləsəz. Mən deyirəm o birisi kitabı da ki bu dostumuz elə mənə göndərmişdi. Orada da bunları danışmışam birazın. Adam çox ürəyi açılır. Çoxlu söz örgəşir. Ədəbiyyatımızda taza sözlər işlətmək olur. Yəni, bunları öyrəndikcə adam eləyə bilir gündə danışığında, yazında, apara, həm kilas qoya. Mən bir kəlmə çox bilirəm. Tin ruh deməkdir. Niyə mən ruh deyim ki? Mənim bir dostum var. Allah saxlasın, Oğuz bəy. Bundan danışarıq, çox danışarıq. Yəni, dostlarımın içində bundan hamıdan çox danışarıq. Çox da fikirlərimiz bir-birinin tərsinədir. Amma ən uzun dostluğum Kanada'da onunla olubdur. Şəxsi məsələlər əsla danışmırıq. Mən bəzən danışarım, o danışmaz. Amma düşüncə danışarıq. Və düşüncələrimiz də çox tərsə gələr. Çox vaxt. Vəli, görərsiniz, mən orada məsələn kəlmələr işlədirəm adət elədiyim üçün də Təbrizdə yaşamışam, Fars dilində yaşamışam. Farsı kəlmə işlətdim, ya Ərəbcə işlətdim. O yavaşca, çox ədəblə məsələn deyər ki, o onu cümləni məsələn bir ayrı cür işlədər, deyər məsələn tin məsələn, ruhun yerində tin işlədər. Məsələn, mən birinci dəfə budun, bədən sözü var, mən Farsca işlədirlər. Onu millət anlamında əski Türkçədə eşitdim ki, budun deyirmişlər. Bud sözündən. Bud. Adamların budu var ha, ayaq üstündə dururlar. Bu yançaqlarının altında budlar var. Dizdən üstə, beldən aşağı. Ora bud deyirik da, bilirsiniz, bud malında budu haradı filan. Orada ətlər bir-birinə yapışıblar, damarlar da onun içində. Ona bud deyirik. Millət də odur, bir şeyi ayaq üstə saxlayan. Və bu bir-birinə gərək yapışır ola. Bunlar dağılsalar bu ət. Çürüsə, fasit olsa ona bu deməzlər. Millət də belə bir şeydir. Baxın, indi görün, bədən sözün nə gözəl adam düşünür. O, bədən türkçəymiş. Amma farslar bunu alıblar. Farslar almayıblar. Mən bunu teorisini demişəm. Dostlar, fars dili türk dilinin türklərin yaratdığı dildir. Biz bunu yaratmışıq. Ordumuz yaradı. Biz neçə dil yaratmışıq? Biri ordu dilidir, aslında adı ordudur. İndi Afganistanda, Pakistanda və Hindistanda işlənir. Bangladeşdə də işlənir. Ordu dili. Adı dili ordudur, yəni Ərteş. İndi o şey ki, İranda Ərteş deyirlər, onun dili. Ordu dili, yəni onun dilidir. Onlar düzəldiblər. Dünyanın gedib alıqlacıb və Hindistana böyük bir yerdir. Oranı alacaqlar, orada hökumət quracaqlar. Neçə yüz illər orada Babirlilər sonuncu şah Babiridir da. Yəni, deyirlər, Moğuldan ora getmədi. Deyirlər beləsə, amma türklü. Hətta deyirlər, Nadir Şah o zaman ki, gedirdi şeyə, Babirlilərin paytəxtinə hücum aparırdı.
Dəlili bu idi ki, Şah İsmail sizə boş veribdir, verməmişsiniz. Mən gəlirim boşları alım, savaşa gəlmirəm. Məsələn, belə bir tarixdə deyirlər o haqda. Bu sözü çox uzatdım, getdi, bilmirəm haradan hara getdi. Sözün ücün itirdim, sedimin ücün itirdim. İlə düşüncəsini yansıdan dili sayılır. Yəni bu nəsrdə o toplumun ruhunun dili. Tini ilə düşüncəsini yansıdan. Yansımaq nə deməkdir dostlar? Məsələn, mən səni yansıram. Biri indi orada məni yansılır. Yəni mənim ağzımı əyir deyirdik, ağzı əyri də deyir uxa. Yəni biri istir farsı danışsın, ya farslar kimi danışsın, ya İsfahanlı kimi danışsın, ya Şirazlı kimi danışsın, ya Tehranlı kimi danışsın, onları yansılır. Yəni onların ədasını çıxadır. Yansımaq, yəni onların özün onları kimi göstərmək. İndi deyir ki, şeir və düz yazı, yəni quşqu, qoşma, quşqu və qoşar şair və düz yazı, nəsr, bunlar o toplumun düşüncəsinin yansıdır. Bizim, dedim, onu da əlifbanı misal vurdum ki, nədir yansıdır da, yəni. Ancaq qoşar qonusuna qayıdıqda, ancaq qoşar qonusuna qayıdıqda mənim dünyə baxışımdan qoşar toplumun daha güclü, ha belə duyğulu adamları sayılır. Dünya yanına mənə, biz deyirik dünya, indi işlədik dünya. Dünya. Dönməkdandır, dönür, dünya fırlanır da. Baxın, biz bunları işlətməmişik. Dünya dönür, dönərcə, dünya. Dünya dolanır. Dünyanın türkçəsi, bəlli ki, bu türkçədən gedibdir ora. Onu deyirdim, o getdik ora. Biz bunu düzəltmişik, biz düzəltmişik bunları. Farsçanı. Onun üçün içində ərəb, fars dili çox görürsünüz, türk dili. Üzəsəm, türk və ərəb dili çox görürsünüz. Bunlar fars deyirlər. Bizə bunlar mədrəsələrdə dedikləri üçün biz adət elədiyimiz bir farsdır. Amma bunların kökünə baxırsan, görürsən ki, onu o dildə, məsələn, Tehranda mən bir zaman orada dərs oxudum, orada işlədim. Bəzi ailələr arasında, bəzi dostlar arasında bir dənə dil var. Adına dilə zərgəri dili. Məsələn, mənim bir bacı, xala qızım var. Onun da bir qızı var, onun oğlu, iki dənə oğlu var, bir əri var idi o zaman. Məsələn, bunlar öz aralarında bir şey mən bilməyəm, ya qonşu bilməyə, öz aralarında bir zərgəli dil danışardılar, fars deyildi üstə. Məsələn, mən onu baş tapmazdım. Amma məsələn, Tehranda bir çox adam onu baş tapar. Çünki kafidir siz bir dənə, məsələn, mən 2-3 gün bundan qabaq yuxu görürdüm, ciddən deyirəm bunu, yuxu görürdüm ki, mən dostlara deyirəm, gəlin oturaq, biz bir dil yaradıq. Məsələn, Farsı yaratmışıq, ordunu yaratmışıq. Bizdən sonra da bu Urupalılar, Yahudilər xüsusən, gəliblər şeyə Esperanto adında bir dil yaradıblar. Nədən, məsələn, biz bir taza bir dil yaratmayaq, məsələn? Belə bir şey düşünür, yuxuda görürdüm bunu. Bir yol, və başlırdıq, məsələn, dostlarla başlırdıq biz, bir dil düzəldik. Dil düzəltmək çox çətin bir şey deyil. Dedim, misal vurdum, Tehranda İndi mən o birisi şəhərlərdə yaşamadığım üçün deyə bilmirəm. Orada məsələn zərgəri dili danışırdılar. Adamlar öz aralarında adına deyirlər zərgəri dil. Danışırdılar. Məsələn o birisi baş tapmasın. Bunu əgər qəvaid müqərrərat yazsan, aparsan dövlət dilində dərs versən, onu öyrəşəcək, deyəcək və dil ucuru olar. Yəni onu dövlət də arxasında dursa dil olar. Amma o elə mövcud lüğətləri alır, özünə yaraşdırır. Fars da mövcud, fars dili, fars lüğəti dilimizdəki vardı. Bunu da mövcud ərəb dilindən və türk dilindən aldığımız lüğətlərlə bir dil düzəltdik, qatdıq. Ahəngini dəyişdirdik sözlərin, ağızda fırlanma modelini dəyişdirdik, bir ayrı vəziyyətə çıxartdırdıq. Bunun üçün də baxsanız bu fars dili dostlar, İrandan çıxmayıb. Bugünkü İrançı deyirlər ha. Bu İrançı bugün vardı 89 illi ömrü var. Bu İran torpaqlarından çıxmayıb fars dili. Bu fars dili Əfqanistandan, Tacikistandan və Hindistandan çıxıbdır. Cəlibdir ki,
kitapların asli Farsi kitapları Hindistan'da sakolubdi. Asli radyo orada olubdi. Asli ruznameler, yani evvelin ruznameler, evvelin radyolar, evvelin kitaplar için çap olubdi. Hatta taş çaplar hamısı Hindistan'dan gelibdiler. Zertoştiler de burada olmayıblar. Buradan cekmeyiblar ora. Zertoştiler de orada ile yaşırdılar. Hindistan'da yüzler min din var. Yüzler min olmasın, olsun 10 bin din var. Biri de Zertoştidir. Yani adamlar din düzeltirler, kişi aleti tenasülüsüne, hanım aleti tenasülüsüne ibadet edirler. Böyle dinler var. Yani adam görür ki hanımı din düzeltir, o da bir düzeltir. Hemen kişi alet tenasülüsünden bir din düzeltir. Onu düzeltirler. Fakat insanda böyle bir çıkar var ki kurabilir. Ama devlet bir düşüncenin arkasında olursa, pul koyursa, zor koyursa, ki o da çap dəstgahından sonra olubdu dostlar, ondan qabaq yox idi. Ondan qabaq dünyanın heç yerində yox idi. Heç yerində yox idi. Cündişabur, mundişabur, bunlar hamısı şey, yəni xiyaldılar. Adamlar fikir eləcək, məsələn, geçəcəkdə belə bir şey yox idi. Geçəcəkdə belə bir şey olsaydı, bəşəriyyət elə bugünkü günə gələrdi. Danışqahlar bu şəkildə İslamdan sonradır çox. İslamdan sonra, çox sonra. İslamla başlar əslində. İslam düşüncəsi gəlibdi bu sistematik eləyibdi. Hakimiyyəti qurmaq üçün. Çünki, dostlar, din bir silahdır. Dövlətlər bu silahdan istifadə edir. Bu silahı yaradarlar, bunun üstü arasında dururlar. Əgər sabahları görsələr ki, qadın aləti tənasülüsü, bu cür yaxşı utanmayaq da məsələn, qadın aləti tənasülü ilə bu toplumu idarə edə bilərlər, bir dənə din yaradırlar, adı olar o və o bir din olar, insanlar da ona ibadət edərlər, amma dövlət ondan öz hədəflərinə çıxar. Əslində, Dinlər yaranarlar dövlət qurmaq üçün. Dövlətlər dini yaradarlar. Sərvətlilər dini yaradarlar. Kasıblar din yaratmayıblar tarixdə. Konfüsius şahın balasıdır. Nə bilim, Buda şahın balasıdır. Maharacanın balasıdır. Məhəmməd ən böyük sərmayədarın balasıdır. Ən sərmayədar xanımın əridir. Öz mühitində. Öz mühitindən danışırıq. Təbii ki, Muhammed məsələn, bugünkü mühitdə sərmayəsi ya Xədicənin mümkün, məsələn, bir dənə maşını almağa çatmayıydı. Bugünkü pula çevirsən, əlbəttə böyük pul olar. Məsələn, adamın 40 dənə dəvəsi var, dəvənin biri məsələn neçə milyon, böyük pul olar. Məsələn deyirəm. Onun üçün, amma bugün əgər olsa bir dərdə dəyməz. Yəni, o qədər də ciddi bir pul eləməz. Amma hər halda sərmayə yaradır. Din, dostlar din ilə müxalifət edirlər. Din insanları birləşdirər, gücləndirirlər, sinirci yaradar və amaca götürər. Siyasətin amacını, pullunun amacını. Din çox da pis bir şey deyil. Kanada, Amerika dinçilərlə doludur və dincidirlər. Dinçi məmləkət. Hər kəs sizə ya deyirlər ki, demokrasi də dindir, filan, sekularizmi filan. Bunların hamısı çirtipətdir. Bu məmləkət demokrasinin doğan yeridir. Hər addımda bir kilisə var. İnsanların idarə formatidir. Kilisə olmasa, demokrasi olmaz. Payasıdır. Silahıdır. Bizlər mütəəssimanə hər şeyi tərsə baxırıq, tərsə görürük. İndi mən də bunları deyirəm, adamlar deyəcəklər, bu dinçidir. Din silahdır. Bomba atom kimi, tüfək kimi, tank kimi, təyyara kimi, bomb kimi ordudur. Rəsmi bir ordudur. Rəsmi ordudur. Çox güclü bir pul müəssisəsidir. Fikirəm ki, Kanadanı mən dəfələrcə dostlar demişəm sizlərə. Kanada
Çok büyük bir memleket. Dünyada ikinci en büyük memleket Rusya'dan sonra Kanada'dır. Yani en büyük memleket Rusya'da, ondan sonra Kanada'dır. Kanada'nın torpağının fikrin 100 metredir. 89 metri İngilistan'ın şahınındır. Ki neçə yüz il bundan qabaq onun dədəsi yox, dədəsinin ordusu gəlibdir bu Kanada'da adamları qətliam edib. Bu torpaqlar mənimdir, sizin deyil. Niyə? Qılınc haqqındır. Özü də İngilistanda yaşayan millətin deyil, şahındır. Millət nə qarədir? Onlar ki, ölüblər, ölüblər. Onlar mənim əsgərimdirlər. Onlara hesab vermərəm mən. İndi o torpağın, yəni o Kanada torpağının %11-i millətindir. İndi burada 40 milyon adam yaşayır. 40 milyonun %11 səhmi var. Həm də çox baha. Yəni Amerikada siz həmin torpağı alsanız, deyək 1 hektar yeri alırsınız. Amerikada bunu alsan, məsələn 20 min dollara, Kanada'da alarsan, məsələn 500 min dollara, 1 milyon dollara, 5 milyon dollara qalıb da o torpağının veriminə. Bura hardan gəldik, çıxdıq? Fikrimi itirdim. Ancaq qoşar qonusuna qayıtdıqda mənim dünyaya dedikdə dünya dönməkdən gəlir. Dönməkdə o dünya dönür. Döndüyü üçün dünya deyir. Gözəl, məncə gözəldir. Dünyaya, yəni dünyaya dönərcə də deyir eyni halda. Parantez arasında dönərcə, dünya dönərcə. Baxışımdan qoşar toplumun daha güclü ha belə duyğulu adamları sayılır. Özəlliklə farsçada bevici. Özəlliklə qoşma, yəni şeir, toplumda yaranan hər bir olayın süzməsi. Sözün gözəlliyinə baxın. Süzməsi. Hər nəyi süzsək, nə ilə süzürük? Məsələn, istəyirik pendir çalaq, pendirin südün içinə maya tökürük. Ya da ki, məsələn, indi çoxlu, nə bilim, sirkə tökürlər maya əvəzinə, nə bilim, Türkiyədə gördüm, əncirin südün tökürlər südün içinə. O biraz bərkiyir, tökürlər bir parçanın arasına, onu sıxırlar, süzürlər suyun, suyu süzülür, o şey qalan yerinə deyirik, pənir, hər nə mənə şey deyirik, süzmə. İndi, süzmə çox gözəl sözdür. Nə mənə olur? Şirəsi. Şirə də işlədir Türkçədə. Şirin sözündən gəlir. Bilmirəm, şirin farsçadır ehtimalən. Oradan gəlir. Amma bizdə süzmə sözü gözəldir. Yəni, niyə bunu işlətməyək? Şirə işlədək məsələn yerinə. Özəlliklə, qoşma toplumda yaranan hər bir olayın, olay olmaq sözündən gəlir. Olan bir şey olubdur. Bir yana bir, məsələn, biri öldü. Uşaq oldu. Nənədən oldu. O olay olan bir şey. Olay olan bir şey. Hər olayın süzməsi. Şeir deyir ki, qoşma şeir. Hər olayın, toplumda olan olayın, hadisənin süzməsidir. Nə gözəl. Süzməsi olaraq topluluğa. Dedik ki, nə mənədir? Cəmiyyətə. Topluluğa. Çoxlu toplumlar, toplanıblar bir yerə. Olara topluluq deyirik. Yansıtır. Şer onları yansıtır. Yansıtır dedik. Qoşar azla öz neçə düzənlik, beytlik, yaxud səhifəlik yazını bir neçə yarım düzənli, bir neçə yarım düzənli misralı, bir bitki neçə bölümcəli bəndili, paraqraflı, qoşuqda qayğı, kədər, üzüntü, sevgi, icitsəl, acımasızlıq, haqsızlıq, başarı, başarısızlıq qonularında olan sözcükləri ilə duyğu düşüncəsini oxucuya sunur. Dostlar, cümlə gördünüz uzundur. İlləti bir yazda mən yavaş oxuram, ona görə uzun gəlir. Amma neçə dənə də irad burada indi gördüm, bunları da deyim. Əlifbanı düz götürmədikləri üçün kəlmələrin arasındakı
Farsça fasilə deyirlər indi, ərəbcə sözdür. Ara ki düşür iki kəlmənin arasında, o ara çox görsənir. Bir-birindən çox görsən. Elə bir ki, iki dənə ara vurmuşsan, üç dənə ara vurmuşsan. Bu da o yazının o cür götürməsindən də səhvələri çox eləyir. Məsələn, bu kitab elə bilərdi 100 səhvədən az olsun. Amma tüm fontu bir cür götürüblər. Bunların aralarında bəzən mənim nəzərimə gəlir ki, iki, üç dənə vurublar. Çünki o cür deyək ki, hamı, hər kəlmənin arasında olsun. Fontudan gələn, fontu, çox üzr istəyirəm, fontudan gələn məsələ deyil. Çünki bəzi kəlmələrin arasında ara çox azdır. Bəzi iki kəlmənin arasında çoxdur. Yəni, üç dana, dörd danadır. Bu, nəzərimə gəlir ki, kitabı uzun eləmək üçün, çox görsənmək üçün belə bir oyun oynayıblar. Oxumaqda zorluğa çatır adam. Tamam, indi gəlaq bu kitabın davamına oxuyaq. Qoşar azla öz. Az, qoşar şair azla, yəni bir az kəlmə ilə öz, xülasə. Öz. Neçə düzənlik. Neçə dənə düzəndi. Kəlmələr bir-birinin dalına düzür ha. O düzmaqdan. Neçə kəlmə yerinə deyir düzənlik. Neçə düzənlik? Beytlik. Beytdəki ərəbcədir. Beytlik. Yaxud ya da bu işlənir Azərbaycanda. Bizdə işlənmir. Bizdə yoxdur bu. Yaxud ya da ki səhifəlik yazını şiir. Bir neçə səhifəlik yazını bir neçə yarım düzəndi. O düzən deduqda şeydir. Düz yazı dedi üstə. Düzənlik, düz yazı, nəsr. Az üz neçə düzənlik, neçə buna beytlik, yaxud səhifəlik, paraqrafdan istir desin ki, paraqraflıq bu yazını deyir ki, nədir? Şeirdə bir neçə yarım düzənli misrə bir bitici bitiş dedik kitabı neçə bölümcə bölümcəli bölümə paraqraf burada işte bəndili bölüm işlədibdir. Bölməcəli qoşuqda qoşuq şiir. Qoşuqda qayğı, kədər. Qayğı, kədər. Bunlar ikisi bir-birinə işlənir. Qayğı nigərançılıq da əslində. Kədər biraz bekif olmaq, narahat olmaqdır. Üzüntü, üzülməkdir. Üzüntü əslində üzmaqdandır. Bir şey çəkəsiz, istəyəsiz, qırılı, amma qırılmayıb, nazikləşib. Ona deyirlər üzüntü. Bizdə çox üzüntü, üzüntü o zaman məsələn biri öləndə yavaş-yavaş, o yaz keçəndən sonra üzüntülü oluruq. Biri bizdən ayrı, məsələn bir qız dostumuz var ya, oğlan dostumuz ya, ya evliyik ya filan. O ayrılıb keçsə bir zaman üzüntülü oluruq, yəni çox gülməyə halımız olmur, ona üzüntülü deyirlər. Sevgi, sevmaqdan gəlir. İgidsəl, İgidsəl sözü işlənir, məsələn, həmasə yerinə. Məsələn, Firdosinin kitabı ki, var, daha deyirlər həmasə. Onun yerinə İgidsəl işlədibdir. Məncə, İgid sözündən gözəl düzəldibdir. İgidlik kitab, məsələn, nağılları, hikayələri. Bir dənə də ayrı yazıb buna, yəni həmasənin yanında yazıbdır parantez arasında, qoçarsal. Qoçaq var ha, oradan alıb gəyirəm, amma qığı niyə həzv edib bilmirəm. Qoçarsal, qoçaqsal olsaydı məncə daha gözəl gələrdi, qoçaq mənasını verərdi. Amma qoçarsal istəyərdi, bilmirəm nə, hangi kəlmədən alıbdır, qoç sözündən alıb, %100 qoç sözündən alıbdır. Qoçaq da mən fikirəm ki, ondan gələcəkdir, qoç sözündən gələcəkdir. Amma kiçik qoç, qoçaq, kiçik qoç, qoçarsal, yəni qoçluq. Kimi görsənə. Gözəl, məncə gözəl söz işlədir. Yəni, qoçar özü də gözəl sözdür. Acımasızlıq, parantez arasında zülümlər. Acımasızlıq, yəni adam acımır. Bir acılıq var, bir də acılıq var. Acı. Acı vermək. Bir acılıq var, mən acam acılıq. Bir də acı. Acı, məsələn, fil-fil yandırsa acı deyiruq. Bir qəmkədər olsa bizi yandıra onu acı deyiruq. O. Burada da indi acısız, acımasızlıq zülm deyir. Niyə ki, adam məsələn acımır. Yəni, nayrıxat olmur içindən ki, mən bu adamı vururam, əziyyət verirəm, öldürürəm, zindana salıram, şikəncə edirəm. Buna zülm deyir. Haqq, haqsızlıq, bu iki kəlməni bilirik nədir? Başarı, müvəffəqiyyət. Başarısızlıq, mənfisidir başarının. Qonularında olan sözcükləri
Ayakları orada yazın dedi. İşletti yaz, yazın. İndi burada sözcük kelimesini işletti gene. Sözcükleriyle duygu, duygu bu dedim vardı duymaktandı. Duyduk, eşittik, hissedildik onlardandı. Duygu düşüncesini, duygu ve düşüncesini okuyucuya sunur. Sunmak, təqdim eləmək. Bence çok güzeldi. Hara getdik? Ben neçə kəlmə getdim? Yaxdır. 10-cu səfəni də başlayayım və buranı sürətlə oxuyayım. Fakat istəyirdim biraz tanış olasınız. Deyəm ki, bu dost nə cür şey olur? Dırnaq arasında deməliyəm, qoşarlar, şairlər, incə duyğulu, incə nazik, zərif, hünəri. İndi incə hünər mənasında işlənir. Amma nazik mənasındadır. İpək, məsələn, tor, nazik, o tor varlar, dalısından da o bir tərəf, ona incə deyirik. İncə duyğulu, arın, arın sözü. Onu arıt, düyünü arıdıram. Bu arıtmaq sözündən arın, təmiz. İşlədikdir. Görürsünüz, baxın, əslində bu sözlərin hamısı bizim demək. Ürəkli, çox ürəkli. Ürək, qəlbi yerinə ürək işlədir. Ürəkli, çox sevimli, qanı isti, xüngər yerinə, baxın, qanı isti. Habelə, çox kişi sevər, kişi sevər. Burada ne mənə? İnsani. Adam sevər, insani. İnsanlara hörmət qoyan. Birileri olurlar. Şairler bile bir insan olur. Ancak hiçbir düşüncede kesin değil. Hiçbir düşünce de kesin değil. Kesin burada dedik kesmaktandı. Kesirsen ayırdı. Bir kesin değil, kat'i değil, mütlak değil. Mütlak sözünü işledik burada. Güzel. Her düzen nezmi, tertip. Bunu deyir. Her düzen ya bir bölümce ya bölümce bölümce ya bölmece bilir yoktu bölmek bir parça. Her düzen ya bir bölümece koşma koşuk toplumda yaşayan bir konunun anlamını araştırıp ulusuna yansıtar. Ulus sözü dedim uludan gelir. Ulu yani büyük, ulu tanrı yani büyük Allah. Bir de kiçik tanrı varmış etmen. Tanrı, tanrı, ulu tanrı. Bunlar o zaman bizim eski. Eski de bilirsiniz. Neçə şeyde işlədir. Köhnüyə. Çox qədimlərə bir eski. Bir de uşaqları eski işlədər. Yani köhnə apartar şey. Məsələn, giymişik köhnəlib de onu uşaqları dələhləməğə işlədər. Ona da eski deyər. Çünkü köhnəlmişdi da. Çox köhnəlmişdi. Dərdə o qədər dəymirdi. Bizim de bu eski şeylerde varımızdı. Zamanlarda bunu işletmiş yok. Gene de bilmiyorum sözü itirirəm bazen bağışlarsınız. Koşma koşuk toplumda yaşanan bir konunun anlamını araştırıp ulusuna, ha, o ulu sözüne diyorduk. Ulu, kadim. Bir ulu Allah dedik. O zaman biz Allahları təbiyyətdə görürdük. İndi təbiəti ibadət edirdik. İnsanlar bu cür idilər. Son dinlər gəlincə. Her təbiətin her şeyi özünün bir Allahı var idi. Her şeyin özünün bir Allahı var idi. Mən danışıqda yadıma gəlir əvvəlin termində. Bir dona bizim din müəllimimiz vardı. Danışıqda adını indi yadımdan çıxıb nə deyirdilər danışıqda. Bu din məsələlərin gəlir, dərs verirdi. Cari ki, bizdən əl çəkmir bu din məsələsi. Orada bu geldi Allah'a göre biraz danıştı. Ben dedim ki ben min Allah'a mütekidim. Sen gel bu sabit ele Allah büyüdü. Ne kadar eledi iki celese o çalıştı ki kilas beni. Ben de kilasda tekem de. Yani o birisler sakitdiler. Ben min Allah'lıktan, minler Allah'tan difa eledim. O eleyebilmedi. Ben yani Allah'a sabit edeyim. Her halde bizim dedelerimiz Allah'ları ibadet ediyor. Biri ulu Allah idi. Allah'ların Allah idi. Bir de Allah memuri. Memuri Allah'ıdır. Yani ulu tanrı, tanrı. Yani tanrı olurdu. Memuri tanrılar. Bir de bunların ulusu var idi. Bunun başta. Şimdi oradan biz çok uluna almışız. Ulus sözü de oradan alındı. Yani o milleti için uludu. Ulus sözü oradan alındı. Bir de bizim mesela buna bir tane de ulas varımızdı. Ağas adıdır. O da
Həm möhkəm ağaçdı zahirən, əgər zehnimdə qalsa, həm də gedər göyə uca. Meşənin içində ən uca ağaç fikirlə ulas ağaç olur. Şif, əyri getməz, düz gedər. Yadımda qaldığı qədər. Mən çünki məsələn fikirlim ki, məsələn 7 yaşında kətdən, ya 8 yaşında kətdən köçmüşəm. Zehnimdə qalan o qədər. Amma məsələn fikirlim ki, o da elə uğuluqdan alıbdı. Ulama var idi. Elə həmin bu kəlmədən almışdı. İstirdilər məsələn girdəkanı çırpsınlar. Bilirsiniz, bir yaşadan ağaca çıxmaq olur. Amma məsələn bizim Allah rəhmət eləsin bir yaxçı familiyamız var idi. Məsələn bu mən yaşda, məndən bir yaşda cavan sağlarında çıxmışdı girdəkan ağacına, düşmüşdü oradan. Allah rəhmət eləsin. Allahın rəhmətinə getdi. Məsələn buna görə ki ağaca çıxmasınlar bir yaşda, bir dənə nazik uzun ağacı kəsərlər, nazik uzun ki zorları çata götürərlər. O ulamadır. Ondan ulaşarlar bir şeyə, yetişərlər bir şeyə. Ondan ağacı çırparlar. O da ulamadır. Bir də ularıq. Canavar ular, biz ularıq. Səsimiz bir yerə çatar. Ulus, görürsüz, yəni diqqət buyurun, görürsüz ki, kəlmələr bizə çox tanışdır, amma bunları niyə türkçədə işlətmirik? Radio, televizyon, Təbrizdə gəlirdi ki, bunlar bizim yoxumuzdur. Oğlum, sən bilmirsən, sən düşünmürsən, sən kitablardan, fars kitablarından, mədrəsəsindən, danışqanından çıxdığı üçün deyirsən bəlkə türk dilində o şeydir ki, orada danışırlar. Yox, o tür deyil. Onun üçün dostlar, bu kitabları oxusaq biz çox dəyişərik. Əlbəttə ki, bu kitabları dedim, gərək dəfələrcə oxuyasınız ki, bu lüğətlər tikrar ola zehnində qala, yoxsa uçar gedər. Hər düzən ya bir bölümcə, bölməcə də deyə bildik bunu, qoşma qoşuq toplumda yaşanan bir qonunun anlamını araşdırıb ulusuna yansıdar. Yansıtmağı da deyirdik da, yəni, məsələn, bir növ desə təqlid edər. Amma burada yansıtmaq, yəni, yana çevirir. Aha, yandan gəlir dostlar. Mənim yanımdadır. Yəni böyrümdədir, yanımdadır. Yansamaq. Yan sözü özü. Mənim yanım. Məsələn, onun yanı. Burdan gəlir. Yan sözü. Yansıtmaq da yəni onun yanına qoymaq. Nə? İndi şair gəlir. Bir dana məsələni görür, onu duyğulanır. O duyğunu nə edir? Yansıdır. Yatırdır toplumun üstünə, millətin üstünə, canına, ruhuna. Tin, tin sözü ruhuna. Tininə yansıdır, yəni onun ruhuna yansıdır. Qoşarın düşüncəsini hər bir quşquda, quşqu dedik şeirdə, hər bir quşquda açıqlamağa çalışan qat-qat beytlərlə bitiklər yazmaq olar. Qoşarın düşüncəsini şairin, qoşar şair, qoşarın düşüncəsini hər bir quşquda, hər bir forma, quşqu şeir formaları açıqlamağa çalışan çalış sözü var ha, farsça işlədirlər. O sözü türkçədə çalış, çalışmaqdan gəlir. Çalış sözü, diqqət buyursaq, bunların hamısını baxsaq, görəsə farsda işlənir. Qat-qat türkçədir. Layə-layə deyirik ha. Layə-lə, qat-qat. Qatma da bundandır. Çünki qatma dediğinizde o ipçi vardı ha. O neçə dana qatı bir-birinə vurublar, olub qatma. Qat-qat. Məsələn, biri çox köşə olanı qarını düşəndə, məsələn, deyirlər ki, 7 qatdı. Yəni, 7 mərtəbə. Məsələn, evlərə, gəlçin, indi mərtəbə deyirlər, qabaqdan qat deyərlər. Bu ev, məsələn, 3 qatdı. 4 qatdır. Bilirsiniz? Bunları məsələn biz işlədirdik. Amma indi niyə olubdur? Məsələn, bir yerində mərtəbə deyirik. Niyə? Çünki farsda onu deyiblər, radio, televizyon deyib, biz də deyib onu işlədirik. Amma qat sözü ondan gözəldir. Eyni halda qatı var. Adam qat, yəni adam çox qətidir. Qatı adamdır, yəni adam kəskin danışar, kəskin sözünü elər, sözü deyər, işində görər. Qatadır. Qəti sözündən deyil. Qəti sözündən qatıdandır. Qatdandır, qat. Qatı, qatı. Qat. İndi qatıq da bəlkə bundan gəlir. Bir şey ki, qat, qatışıb bir şey ona olub qatı. Qatışıbdır, qatıq.
Bir şey onun katışıptı. Diqqət buyurursunuz. Dedik da o qatmanı da misal vurdum ki, biləsiniz qatı nə cürdür. Qoşarın düşüncəsini hər bir qoşuqda, şeirdə açıqlamağa, açıqlamaq da dedik da nə cürdür? Açıq eləmək. Hər nə ki açasınız. Düyündə açasınız, pərdələri çəkin açılsın, hava açılsın, durum açılsın, siyasət açılsın. Bunlar açıqlamağa çalışan, çalışmaq dedim, çalış sözü çoxdur. Bu söz çalış sözü indi Farsada çox işlənir. Farsanın modern ədəbiyyatında, siyasi ədəbiyyatında bunun çalış sözündən ayrılan çox var. İndi mənim zehnimə əlbəttə gəlmir, amma bu da var, bir şeylər var, amma indi gəlmir. Qat-qat beytlərlə bitkilər. Bitki dedik nədir? Kitab. Kitab sözü bitkidir. Baxın, bitki biz nəyə deyirdik? Bitmək. Bir şey ki, yerdən cücərə dedik, yaz sözündə bundan gəlir də. Bitmək. Yəni, bitibdir. Bit də var ha, bit də ki, başa düşərdi, bədənə düşərdi, heyvanların bədənənə düşər. Ona da bit deyirik. Niyə? O da bir yerdə bitir. Yəni, məsələn, tükün içində bitir. Palkarın içində bitir. O da bitdi. Bitik, yəni bir şey ki, göyəribdi. Bir yerdən göyəribdi. Düşüncədən, beyindən, bir adamdan göyərən bir şey bitik deyirik. Kitab. Nə gözəldir. Yəni, insafən Türkçəyə baxanda kəlmələrin biraz mənasına girəndə adam eşq gəlir. Bitkilər yazmaq olar. Deyir ki, qat-qat çoxlu. Çoxlu beytlər, bitkilər yazmaq olar. Ancaq bu da qoşarın eləcə də oxucunun düşüncə düzeyindən asılı yaxud bağlıdır. Gör nə gözəl işdir. İnsafən mən bu kitabı, keçənki kitabı da oxuduqca ləzzət aparırdım. Ancaq bu da bu sözü bilirsiniz. Bu əslində su ki var, hay içirik su. Bunun adı budur. Buz. Buz da oradan gəlir. Ondan sonra məsələn bozaq. Ağzı suyuna bozaq deyirlər farslar. O da elə sudan gəlir. Bozaq, yəni zaq, yəni dad, zoq kəlməsindən gəlir. Ərəbcədir. Zoq, dad, dadmaq. Biz bir şeyi dadırıq, ağzımıza vururuq ki, tuşdur, şirindir, acıdır, yandırır. Bunlar da hamısı o zoq sözündəndir. Bu zaq, bu su, bu zaq ağızdan çıxan dadlı su. Diqqət buyurursunuz. Bu qədim buyurmuş. Su sözü savaşçıdır. Subaşı. Yəni savaşçı, fərmandı kol. Subaşı ki var, məsələn, seriallarda zaddı görürsünüz. Yəni savaşçı. Su sözü, amma yavaş-yavaş gəlibdir, biz bu suyu da içirik. Buna bu əvəzinə su demişik. İndi farslar bu suyu alıblar, bozaqda işlədirlər, bir də buda işlədirlər. Bu ha, çəkirlər, iyi. Orada işlədirlər. Həmin o buğu alıblar. Biz o buğu ayrı yerdə də deyirik. Bu, o. Bu, o. Orada həmin yerə onu orada işlədirik. O su əvəzinə. Səsimiş, gözəl suyun səsinə bunu işlədirmişik. Hər nədir? Türkçədə belə işlədirmişik. İndi o şeylər ki, sudan düzəlir, bunlar da olur, su olur. Məsələn, indi bunlardan dostlar videolar da düzəliblər. Mənim indi zehnimə gəlmir. Çünki zehnim gedir, gəlir. Bulaq, buz, bulaq, daha nə? Dostlar, köməklik eləsəz. Çoxdur. İndi zehnimə gəlmir, amma çoxdur. Yəni, biz bu sözü su anlamında, indi dedik, bulaqda qalıbdır bu sözü, bu, laq. Su gələn yer. Laq sözü bilirsiniz. Hər yerdə işlənə o, yəni orada bir şey qaynır haləti var. Qaynar haləti var. Çox haləti var. Bu laq, yəni orada su qaynayan yer. Bu laq, bu su qaynır. O su gələn yerə bu laq deyirik. Buz, su içi dona, zı ilə gəlir. Buz, dedik bu sözü gedib farsaya olubdur. İ,
ətr ona işlənir. Bu qəzanın iyinə, ətrinə deyirlər bu. Farsçada o cür işlənibdir. Ancaq bu da qoşarın eləcə də, qoşa eləcə, yəni elə də, indi bu elə sözü bilirsiniz, yəni bir işi görcündən o anlamda da işlənir. Eyni halda həm, farsça həm, onun yerinə də işlədirik bunu, oxucunun, deyir, tək şairin özünün özünə rəbdi yoxdur ki, oxucunun da zehni var. Oxucu da bir şeir, məsələn, mən dünənlər bir şeir oxudum, o oxumadım, qulaq astım. Rəhmətli Nadir İlahinin bir şeirinə qulaq astım. Çox sevdim. Qoyurum onu tapa bilirəm, onu oxuyayım. Ya da qulaq asaq. Elə bu da bir şey ola bilər. Mən əgər onu bağlamasam, tapsam. Calibdir o şeir. Mən çox sevdim. Sevəndən sonra o şeiri dostumuza istirdim yazam ki, əllərin ağrımasın. Bunu bir ustadımız qoyur. Telegram kanalında qoymuşdu. Mən onu icazəsinə mən onu hara qoydum? Bu Telegram kanalında bir dostumuz vardı. Allah sağ saxlasın. Bir ustadımız. Nadir İlahinin şeirin qoymuşdu. Görüm oxuyur burada ya səs Nadir İlahinin səsi gəlir. Mən mütəəssifanə nə cürdüsə bu şey olmayıbdı. Gedim ora. Telegram kanalına keçsəm oradan bunu rahat taparam. Sizinlə paylaşıram səsin. Çünki bilirəm hansı dostumuzdur. Adını da oradan deyərəm o dostumuzun. Qədrin bilmək lazımdır. Adam əgər bir şey birindən alır, onu qədrin bilmək lazım və ona tövsiyə eləmək lazımdır. Bir böyük şeir alimimiz, dil alimimizdir. Mən inşallah onun yazısını tapsam burada. İsmail Ülkər bəy, cənabları. Mən bunu icazəsizlə açım, bunun səsini eşidək. Əvvəl səsi burada çoxaldım ki, hamımız eşidək. Deytərim əvvələ dostlar, bu nə buna qulaq asaq? O qatar altına atır özünü. Yazıq ölə bilmir axacından. O toy paltarında asır özünü. Utana-utana tut ağacından. O mehriban ana, o zalim ana. Sonra da yığılıp el yana yana bir dişe süreğin tutur yasın. Katıp şirin sayar, unuturuk biz. Sakit ağrıları, lal acıları. Ama hiç bakmalı değil süfremiz. Elimizden damır kaldan dostlar, bu şiir çox dərin bir şiirdir. Mən bunu gecə qulağa astım, oxuyayım bunu. Bəlkə oradan yaxşı gəlmədi səsin. Dostumuz, Allah səlamət eləsin, İsmail bəy Ölkər cənabları bu şiiri qoyubdur. Yazısını da yazıbdır. O qatar altına alır, atır özünü. O qatar altına atır özünü. Yazıq ölə bilmir axı acından. Aclıqdan ölə bilmir. O toy paltarında asır özünü, o gəlin toy paltarında asır özünü, utana-utana tut ağacından. O gəlin özün tut ağacından atır, utana-utana. O mehriban ana, o zalim ana, diqqət buyurun, çox gözəldir. O mehriban ana, o zalim ana,
boğur öpe öpe öt balasını. Hem ana mehribanı hem de zalimi. Boğur öpe öpe at balasını. Balası açtı, onu doyurdanmır. Vigara da icazə vermiş etsin, özün satsın. Bir tiçə çörək üçün. Uşağı basıb bağrına öpə öpə boğur. Sonra da yığılıb el yana yana. El yığılır, el millət. Millət sözü ərəbcədir. Bizdə, farslarda yoxdur. Yox olduğu üçün millət sözünü ərəbcədən alıblar. İndi də bilmirlər, əlində qalıblar ki, nədinə deyil. Amma bizdə el var. El sözü minlər ildir bizim elimiz var, obamız var, yurdumuz var, yuvamız var. Deyir ki, sonra da uşağı öldürəndən sonra, boğandan sonra yığılıb el, oba, yana yana, yanırlar. Neynirlər? Bir tikə çörəyin yasını tutur. Yəni, bir tikə çörək vermədilər, o uşaq öldü. İndi gəliblər, o əvəzin ki, uşağın yasını tutanlar, o bir dişə çörəyin yasını. İqtisad önəmlidir, deyir. Burada deyir, iqtisad önəmlidir. Qayıdıb şirin çaya unuduruq biz. Qatıb şirin çaya unuduruq biz. Sakit, şirin çaya qatıb onun acılığını unuduruq da, yəni, zaten beləsidir, elə bir çay acı olur, ona gərək bir şirin bir şey qatılsan, içəsən. Deyir ki, qatıb şirin çaya unuduruq biz sakit ağrıları, lal acıları. Hə, diqqət buyurun, ağrı olur, bədən ağrıyır, heç kəs onun səsini eşitmir. Deyir ki, bir də acılar da, biri ölüb də acı çəkir də o, ölən sağlı, yaralı. Deyir ki, o sakit ağrıları, ağrılar ki, sakitdilər, amma ağrıdır axı. Bir də acıları, o lal acıları, acılar da laldırlar, onlar da danışmırlar. Biz adamın səsini eşitmirik, ağrının səsini eşitmirik ki, acının səsini eşitmirik ki. Biz o adam deyir, mən ağrıyam, biri ağlır, uşaq ağlır, biz bilirik, onun bir yeri acıyır ya ağrıyır. Sakit ağrıları, lal acıları. Amma heç baxmalı deyil süfrəmizə. Heç tat yoxumuzdur ki. Amma heç baxmalı deyil süfrəmizə, əlimizdən damır qan damcıları. Wow. Mən buna bir şey yazdım. Yəni bu şeiri oxudum. İstədim yazam deyəm ki, ağa əllərin ağrımasın. Bu şair əcəb söz deyibdi. Onu istədim deyəm. İndi bunu nə cür eləyəcəm ki, bu gəlsinə şairə mən bunu oxuyayım. Nə cürdür ki? Mən yazdım ki, istəyirəm təşəkkür yazam sayın dostumuza. İsmail bəy Ülkər cənablarına istəyirəm təşəkkür yazam. Yazdım ki, dərin duyğular, təsviri düşüncə, farsca, təsvir, ərəbcədə əlbəttə. Film parçası, yəni onu gördünüz, bir dənə film parçası idi. Nadirin şeiri. Nadir, burada o şey arzında yazmışam, mən. İnsanı dərindən dələn söz gülləleri, yaşamın acı, üzün, söküb tökən bu şeirə uyğun yazmam gərəkir. İndi özümü deyirəm ki, mən də bu şeirə uyğun. Çünki o şeiri oxudum, o yazar kitabda nə dedi? Dedi ki, təh şair deyil, oxucu da buna bir şey yaza bilər. Mən indi o şeiri oxudum, ya eşitdim, istəyirəm indi özümü. Bu şeirə uyğun yazmam gərəkir. Kasıbam, söz dağarcığım bomboş, özümü deyirəm. Qələmim darıxır, ürəcim tək çırpınır, aclığı, yoxsuzluğu çəkə bilmirəm. Utanıram qələmimdən, utanıram dilimdən, istəkimi yaza bilmirəm. Bağırıram acıları, bağırıram boşları. O demişdi ki, bağırdı, laldı özü. Mən deyirəm ki, mən bağırıram acıları, mən bağırıram boşları, boşluqları. Saçım yox dara, asa bilmirəm.
O kız özünü dara asırdı. Mən indi demərə saçım yox, dara asa bilmirəm. Yasa batan elim var. Yasın tuta bilmirəm. Evim yıxılıb, yuxusuzam. Evim yıxılıb, yuxusuzam. Buzluqda, soyuqda yata bilmirəm. Dərdin alım vətənim, nədən sənin üçün? Qan tökübən, qana bata bilmirəm. Bəlkəm, bəlkəm öldürüblər iradəmi. Bəlkəm öldürüblər iradəmi. Odur ki, danışıb yaza bilmirəm. Qələmim gəl, yaz mənim içimi. Axı, özgür düşüncəmi dana bilmirəm. Qoyma analar boğsun balasın, gəlinlər özlərin assın tüt ağacından. Qatarı dayandır, geçsin körpüdən. Ərin tapsın, balasın tapsın. Bir tikə çörək, bir tikə ölüm. Unudulmuş azadlığın, unudulmuş dövlətin yaşasın. Unudulmuş azadlığın, unudulmuş dövlətin yaşasın. Azadsız, dövlətsiz el aclığı həm də darı yaşarmış. Aclığı həm də darı yaşarmış. Dərdimin dərmanı əlimdə imiş. Dərdimin dərmanı əlimdə imiş. Özgədən dilənmək çarə deyilmiş. Hər gün ölmüş, ölümlər görmüş, sonun noktasın necə qoymamış. Mən məsələn o şeirə duyğulandım, beləsi bir şey yazdım. Bilmirəm şeirdir ya, yox, hər halda bu mənim duyğum idi. Beləsi töşdüm, istədim sizə nə deyəm? İstədim deyəm ki, hara getdi? İndicə o kitabı itirdik. Dostlar, kitabı itirmişəm elə bir. Tamam, tapdım. Şey nə dedi? Yazar dedi ki, ancaq bu da qoşarın eləcədə, qoşardan əlavə, yəni eləcədə əlavə, oxucunun düşüncə düzeyindən, düzeyindən. Mən də ki, oxuyurdum onu, oxucunun özü. Yəni, mən ondan fərqli düşünə bilirəm, ondan ilham ala bilirəm, onun fikrinə fikir qatıram, izafə edirəm, əskildirəm, qanat verirəm. O şey ki, istəyir nə desin, burada fəlsəfədən danışır. İndi buna bu son zamanlarda Suruşlu, Kəliverdi, nə bilim, Fars ədəbiyyatında, Fars fəlsəfəsində o filosof nə mənədi Tehranda, Bijan Əbdülkərimidir. Bunlar bu cümlənin üstündə danışırlar. Hamısı onların indi təfsiri, adına da nə deyirlər? İndi mən də onların fəlsəfələrini başarıram, oxuyuram da Ayətullah Müseyid Şəbistəli bunların lideridir. Ya başda gedən filosof indi İran çeyində Şəbistəli müctehiddir ki, indi İngilistanda yaşır. O qardaşı öldü, İmam Cümeyli Təbrizdə dövlətdən pay alırdı. Bu qardaş demeyim Azərbaycancıdır, fəlsəfəçidir, filosofdur. Taza fikirlərin də arxasındandır. Məsihiyyətin 400 il bundan qabaqdakı fikrinə geliblər, ona dalıblar. Orada bu bəhsi var ki, o zaman ki, biri bir şey yazır, o ondan çıxır, da onun iradəsindən çıxır. Oxuyan onu oxumur. Oxuyan onu oxuyarkən öz zihnin də yaradır. Öz zihnin oxur. Öz zihninə o yazarın sözü eşidən kimi, beyninə gedən kimi beynində tufan qorxu qalxır. Bu tufan, bu sels nəmənə qalxır. Bunun zihnində bir mühit yaradır. Taza bir mühit. O kitab deyil də. O kitab o şairin deyil, o yazarın deyil. Bu kitabı tazaşdan bu oxucu yazır. Oxucu o kitabı fərqli düşünür. Aynı düşünmür ki, o yazıbdır. Yazar düşünübdür. Bunun mən misalını gətirdim ki, bu şeirdən aslı
düşüncə düzeyindən, mənim düşüncəmin düzeyindən, nəzmi tərtibindən, səviyyəsindən, burada düzey səviyyə də deyə bilirik. Hardadır? Deyir, ondan asılı ya da bağlıdır. Yəni, həm o şairin yazısından bağlıdır, həm də mənim oxuma, oxucunun düşüncəsindən bağlıdır. Onu da misalım vurdum. Ancaq qoşma qoşuğa iki baxış var. Ancaq qoşma və qoşuğa şeirə. İki baxış var. Nədir? Birincisi, birinci baxış. Bir sıraları qoşuğa ön onur, incə yapım. İncə yapımı burada incə və yaxud dedikçi nədir? Nazik, tor, tor kimi. Hər şey ki, çox nazik olan ina incə deyirik. Məsələn, incə qaşı, incə dodağı hamı sevərdi qədimlər. Deyərlər ki, südün üzündəki qaymaqdır, nazik dodaqlar. İndi qızlar aparırlar, yumruğuna vururlar, dodaqlar yekəlir. Ərkəklər də başlayıblar bu iş görürlər. Bu yekəlikdə dodaqları olur, bilmirlər ki, üzlərinin arasını yerləşdirsinlər. Məsələn, o dodaqlara qədim ayrı bir şey deyərdilər. Əlbəttə, insanlar sevdiqları yaşamırlar, bir də sevdiqlarının özləri yaşamırlar. Sevdiqların pullular yaradırlar. O fabrika sahibləri, şirkət sahibləri, pul sahibləri gəlirlər, deyirlər ki, mənim indi belə bir dodağa ehtiyacım var, çünki buna çox matik vurulacaq məsələ. Və çox matik alınacaqdır. Yəni o bəzək və s. biz bu bəzəyə də bəzək deyirik da, bu şeylərə də arayışə də bəzək deyirik. İncə, hər halda. İncə yapım oldu hünər. Baxın, incə şey oldu, incə yapım. Yapmaq, bilirsiniz də bir şey yapırıq. Məsələn, indi bunun məsələ bizdə yapım, yapmağın məsələ o iki qalıb indi azdır. Amma məsələn, yapma yapır. İşlənirdi kətlərdə. Ondan sonra, indi məsələn, Türkiyədə yapım filmdə yapırlar, yəni onu düzəldirlər. Bir iş görmək. Biz deyirik, bir iş görürəm. Orada deyir, işi yapıram. Yəni, bir işi düzəldirəm. Bu, ona görə deyir ki, incə yapım, yəni hünər. Belə işlədir, çox gözəl. Bir sıraları, bir sıralar, yəni bir teydat insan. Burada insanların əvəzində deyir, bir sıraları quşuğa, şeirə, onur. Onur, yəni hürmət, saygı. İncə yapım, hünər açısından. Hünər açısından, yəni hünər baxımından. Açı, dostlar, künc. Otağın küncü. Zaviyyə. Ərəbcəsi zaviyyədir, künc türkcəsidir. Açı da türkcədir. Açı nə qədər açılır? Mənim qoluma baxın. Bu biri açıdır. Açıram, getdi oldu 180. Yığıram, gəldi, oldu 90 məsələn. Məsələn, oldu 90. Gəldi, açı gəlir eşaya. Açısı zaviyyə. Açı açılır, bağlanır, çoxalır. Buradan gedəndə olur 180. Mənim də qolum burdan izafi getmir. Bu da olur 100, 360 dairə. Açı, zaviyyə. Açı künc. Künc deməkdir. Zaviyyə burada olur. Bura zaviyyədir. Baxın, getdikcə çoxalır, gəldikcə azalır. Bu zaviyyə atı. Künc. O küncü göstərdim orada. Künc cuşə. Cuşə, künc. Düşünüb yazırlar. Düşünürlər, yazırlar. Bu üzdən şişirtmə. Diqqət buyurun, indi yazıda şişirtmə. Qoyuq deyərdik, piləcək. Pilərdik. Baxın, gözəl sözlərimiz var idi. Baxın. Bu, o şey ki, bu günlər indi Bad Koneş deyə insanlar hamısı danışır. Onun bizdə gözəl adı var idi. Qədim bu heyvandan çıxardı. Heyvanın südük qabına deyərdik. Onu götürərdik belə. Fülərdik. Ona deyə də piləcək. Çünki pilərdik, dolardı. Sonra qoyuq gəldi. Plastikdən olurdu. Genel, indi ona Bad Koneş deyirlər. Ona da qoyuq deyirdik. İndi bunların hamısı Türkiyədən gəlib yerində balkonəç oturtmuşuq. Niyə bilmirəm? Ağlımızı hara kimə kirayə vermişuq. İndi deyir ki, mən bunları niyə gəldim? Hə, şişirtmə. Yəni birinə yel vururuq, şişirdiruq. Yekəldiruq. Çox tərif ediruq. Şişirtmə. Böyütmə. Böyütmə
böyük etmək, böyük, böyük sözündəndir. Ki çox yerdə bizim dilimizdə dəyişir də, bilirsiniz. Əhbər, əhbər, əhbəri məsələn əkbərdir, əhbər. Ondan sonra çox yerdə bu ki bizim çevrilir ayrı yerə. İndi mənim ədəbiyyat müəllim olmadığım, bunun üstündə çox çalışmadığım üçün misalları bağışlarsınız. Çox da zehnimə gəlmir. Ona ki məni bağışlarsınız. Amma böyütmə, böyük sözündən gəlir. Böyütmək. Tərif etmək. Farsça buna tərif deyir. Əlbəttə bu anlamda deyil. Burada o anlamda işlətdiyi üçün deyir. Amma məsələn, tərifin sözü bizdə tanıtmaqdır. Türkçədə. Ondan sonra ayrısı da var. Ayrı kəlmələr də var. Bəli, bunu da işlədir. Böyütmək, yəni adamı tərif edirsən. Təmcid sözü yerindədir burada. Tərif o anlamda ki, bir dana kəlməni, bir dana cümləni, bir dana bir şeyi tərif edirik o anlamda deyil. Məsələn, birinə nə deyirik? Deyirik ki, yaxcı adamdır, pis adamdır. Bu tərif olur da. Onun yaxcılığını əlbəttə tərif deyirlər. Pisliyini ayrı bir şey deyirlər. Buna görə deyir ki, böyütmə. Tərif o anlamdadır. Yox, tərif o elmi anlamda deyil ki, falan şeyi tərif elə mənə görüm nədir, mənzurun nədir, o deyil. Övmə. Övmə də təmcid eləmə. Bilmirəm indi bunların fərqi nədir. Böyütmək biri böyüdür. Övmək də deyir, yaxcı da adamdır falan bəhman etmən beləsi. Tanıtma. Tanıtım. Tanıtım tərif sözüdür. Tərif sözü budur. Vəsf eləmək. Elmi kəlmədə biz istəyirik bir iş yox. Tanıtımdır. Onu tanıdırıq. Düş. Döş. Döş dostlar. Döşümə çalıram, döşünə çalır. Yəni ki, sinə. Bura döş deyirik. Bizdə bir əmcək var. Bu şey ki, məmə deyirik. Onun adı əmcəkdir əslində. Mal heyvanda işlədirik. İnsanda, ərkəkdə döş işlədirik. Xanımlarda məmə işlədirik. Heyvanlarda əmcək. Tamam. İndi döş hara olur? Sinənin hamısı olur. Sinə. Döşünə vurur. Deyir ki, mərdi meydansan gəl meydana məsələn, əgər kişisən çıx qabağıma beləsi vurur, o döş. Bir də indi bu döş roya, xiyal. Dostlar, o millət ki xiyal qura bilmir, döşü yoxdur, o millət ölər aradan gedər. O zaman ki bir insan döş qurmadı qucalar. O zaman ki bir insan döş qura bilmədi, cavanlıq bu cürdür. Cavanlıqda insan istəyir bir dana xanımla, ya bir dana qızla, məsələn, dost olsun, ya onu, ya onunla evlənsin mənzurum. Onu o qədər müqəddəs görür, o qədər gözəl görür, o qədər, yəni əcib bir şeydir. O onun ləhzə saniyələrin belə düzəldə bilir zehnində. Ki onunla mən nə cür yaşayacağam? Nə cür dolanacağam, nə cür deyəcəğam, nə cür güləcəğam, nə cür ondan hürmət eləyəcəğam ona, nə cür onu mən millətin içində yaxşı saxlayacağam, yaxşı zindikanlıq düzəldəcəğam, ev düzəldəcəğam, uşaqlarımız olacaq, qızlarımız olacaq, oğlu. Bunların hamısı xiyal eləyə bilir gənci. Amma elə ki, qocalır yavaş-yavaş, bu xiyal gücü aradan gedir, zəiflir. Qocalmaq. Əgər bir toplum qocala xiyal gücü aradan gedə, dostlar, o toplum aradan gedər. Biz Qacar dövründə niyə aradan getdik? Çünki xiyal quramadıq. Farslar niyə üstə gəldilər? Çünki xiyal qura bildilər. Roya, döş, döş görə bildilər. Döş yuxu deyil ha dostlar, yuxuda gördüyümüz deyil. Farslar bunu alıb duş eləyiblər. Duş, hamam duşu yox ha. Duş deyəm ki, mələyək dəri meyxanı zədənd. Gələ avdan besırışlandı, peymanı zədənd. Mələvi deyil orada duş. Orada döş gəlsinə. Duş deyirəm ki, dişəb deyildi, fasla deyilə dişəb. Duş deyirəm, döş deyirəm ki, mələyik. Xiyalımda gördüm ki, mələyik qapını vırırlar. Baxın, orada duş deyil. Dişəb deyil ki, fasla deyilər dişəb. Yox. Döş, yəni xiyal. Döş deyəm ki, mələyik, xiyalımda gördüm ki, mələyik dəri meyxana zədən, meyxananın qapısını vurdular. Amma dünən gecə olsa, dünən gecə gərək bir yerdə getmiş olam. Diqqət buyurdunuz, bu döş o döşdür, roya. İnsan əgər, dedim, qocalar döşü olmasa, qocalar ölmə gedir, təslim olar. Gözdür, fəqət yiyir. Bu
yemek başını kurtarandan sonra, yorulandan sonra öləcək. Amma döş olanda, yəni mənim bir amacım var, bir həyatı, yaşamım var. O günədən ölməz. O günədən ölməz. Mən bunu böyük babam öləndə gördüm ki, ölmür, ölmür. Əsən kişi 4 gün can verdi ta mənim əm oğlum getmişdi o zaman İran-Əraq savaşı idi. Əm oğlum cibhədə idi. Mənim babam ölmürdü. 4 gün ölürdü deyirik və ölür dedilər. Axır mənə dedilər denən olan mənəm, əm oğlumun adını demirəm burada. Denən ki, mən gəldim, baba gəldim, babam ölsün. Yəni, babamı mən öldürdüm əslində. Dedim, hə, baba, mən gəldim, hə, baba, mən gəldim. Babam bir baxdı, baxmadı, öldü, getdi. Çünki döş qutardı, millət ölər. Biz Qacarda niyə öldük? Döşümüz yox idi. Döş gələcəkdi, dostlar, getəcək, əslən ilgisi yoxdur. Heç bir cəman, heç bir cəman, qocalar buna müftəla olarlar. Cavanlar müptela olmazlar. Çünki mənim yaşım geçir, hər ikisini deyə bilirəm sizə. Döşü olan cavan həmişə gələcəyi görər. O qızla, o arvadla ki evlənəcəkdi, uşaqlı, hamısı gələcəyi görər. Ev quracaq, maşın alacaq, təyyarası olacaq, dünyanı dolanacaqdı, pulu olacaq, sərvəti olacaq, xanımı gözəl yaşadacaqdı, filan bəhman. Vaqiyyətdə nə olacaq o ayrı, amma döş qura bilir. Amma elə ki qocaldı, həmişə geçəcəyi qeydər. Oh, o qızı öpseydim, o oğlanı öpseydim, onu qucaqlasaydım, niyə qucaqlamadım, onun, onunla evlənseydim, onunla o birisiylə evlənməseydim, hamısı qeydər dalıya. Onda ölmək çağına geçir. Təmədünlər belədir, uyqarlıqlar belədir dostlar. Əgər bir millət, millət olaraq, toplum olaraq, bir el olaraq, el olaraq, el olaraq, əgər bunların xiyalları gələcəyə görədir, onlar üzdən inkişaf eləyəcəklər, üzdən qabağa gedəcəklər. Əgər bir millətin önü keçmişə görədir, Kuruş, Daryuş, Babəki, Xürrəmdin, Səttarxan, onlar öləcəklər. Onlar aradan gedir. Mən uşaq idim, çalışırdım ki, tarixi başlapam ki, toplumlar nədir toplumlar aradan gələrlər. Deyirdim ki, belə düşünürdüm özüm, indi də belə düşünürəm hala. Toplum eyni bir uşaq necə dünyaya gələr? Bir adamın yaşamın uşağı, mən bir topluma bənzədirdim, toplumu bir uşağa bənzədirdim. Bəlkə bunda 14, 15, 16, 17, 18, 19 yaşımda bunlar haqqında çoxlu yazılar yazmışam. O zaman xatirələrimdə qalır hətmən. Belə düşünürdüm ki, məsələn, o zaman ki, bir uşağı nənənin bətninə, qarnına, bətn deyirdik, qarnına bir uşaq düşür, toxum düşür. O toxum bir düşüncədir toplumda. Bir dənə liderin beynində, bir dənə insanın beynində bir düşüncə tapılır. Hamilə olur bir düşüncəyə. Mənim niyə hükumətim yoxdur? Mən dövlət qura bilərəm ya yox? Bu, hamilə oldu bu adam. Bu adam hamilə oldu. Bir dənə toxuma. Nənə də hamilə oldu nəyə? Biz buna da boğaz deyirik heyvanlarda. Adamlarda nə deyirik? Heyvanda deyir, heyvan boğaz oldu, yəni hamilə oldu. Hamilə sözü ərəbcədir ona görə. Farsçadır deyil, ərəbcədir. Biz bunun yerinə bir boğazı işlədirik, bir də yüklü onu işlədirik. Bir dənə da ayrısı var ki, insanda işlədirik, yəni qadınlarda işlənirik. Deyirik, yüklü çox işlədir, Güney Azərbaycanda yüklü çox işlənirdi. Amma bir dənə da Türkiyədə işlənir ki, bizdə də işlənir. İndi o yadıma gəlmir amma. Məncə bizim xanım burada olsaydı, indi dostlar dedilər qız dostu. Qız dostum yoxdur, xanımım da yoxdur. Boşanmışıq, bir dənə xanımla yaşıram. Onda şəxsi zindicanlığımdan da bu qədər deyim. Sağ ol dostum, Eldar bəy, sizin kitabınızı oxuram. Ayaqlıram, bağışlarsınız. Sizin bu gözəl yazınızı, bu düş bəli düş. Bu gözəl yazınızı, bu kitabı ayaqlıram, ayağımın altına salmışam, ayaqlıram, bağışlarsınız. Yəni, özümə cəsarət verdim, dedim ki, bu kitabı oxuyayım.
Sizden bana yazdı olsam 2014-15'te bir seri kitap gönderdiniz. Önce dedim o kitapları getirin. Çok bağışlarsız dostlar, ben burada danışmadım da ses de koymadım size, çektim belesi. Aziz ve hürmetli yazarımız buradadır, Eldar Bey Cüneyli. Eldar Bey mənə inandırır ki, bir adam var, adı Baldata Arazdır. Ve deyir ki, ben değilim. Ben inanmıram. Ben inanıram ki, Baldata Araz özü olacak. Ama özleri dedikleri için o sözü kabul eləməliyəm. Yani her halde adam özü deyirken burada sən. Ben deyə bilmərəm ki, sən Baldata Araz sən. Yox, özü kabul eləmir. Deyir ki, Baldata Araz bir ayrı şəxsiyyətdir. Her halde dəqiqən Eldar Bey Cüneyli Baldata Araz kimi yazır, düşünür. İmza onun imzası, söz onun sözü. Bu kitapları dostlar, bir de bir ayrı kitapçı dedim evvelde Nağıl'ın. Mütəəssifane o kitabı mən təsadüf eləyəndə itirdim getdi. İndi de bu kitabı götürəndə təəssüflə saldım yere cırıldı. Heyf oldu. Elə biləsi götürdüm ama götürəndə kitabxanadan əlimdən düşdü yere, qeydi düşdü yere və kitab biraz sədə gördü. Bu kitabları mənə göndermişdi. Nağılın dedim əvvəldə dostlar. Baldata Araz'ın kitablarıdır. Mən bunu bəraz oradan buradan oxumuşam, yazmışam, altına xətt çəkmişəm. Hətta yəni bunlardan mən türkçə öyrəşirdim. Bunun əlbəttə farsçasıdır. Məsələn bu farsça kitabdır. Baltaçı Araz Azərbaycan hamili istiqlal əst. İki cild göndəriblər. Ərz eləyim ki uyğarlaş mədəniyyət mədəniyyətləş. Burada iki cild idi. Bir də Otay Butay Vətəndir. Bu da iki cildidir. Bunlar şiirdirlər dostlar. Baltacı Alarızın fəlsəfəsidir. Qıssa qıssa yazıblar. Çox gözəldir. Mən sevdim. Eldar Bey, sizi gördüm. Mən da dilim tutuldu. Danışa bilmərəm. Sizin bu kitablarınıza xüsusən bu kitabçı qrupda qoyduk dünənləri. O kitabı download eləmişdim. Onun 20 səhifəsini, 19 səhifəsini oxumuşam. Bir düşüncəyə çatdım. İstədim bu düşüncəni paylaşam. Əlbəttə sizin o bir kitabı itirmişəm, mənə imzalamışdı. O kitab sahibi imzalamışdı. Mütəəssifanə kitabı təsadüf eləyəndə qaldı maşında. Maşında aradan getdi. Apardılar, yəni çox şey qaldı o kitabda getdi. Biri də o kitab aradan getdi. Kaş o kitab qalıydı, maşın aradan getdi. Amma o kitab aradan getdi. O da şeir əzada görə yazılıbdır. Bu ədəbiyyatla ki siz bu kitabı yazmışsınız. O ədəbiyyatla yazılıb, bu qələm ilə yazılıbdır. Çox çətinlik çəkirdim. Onu da oxumaqda, bunu da çətinlik çəkirəm oxumaqda. Doğrusu budur ki, burada sizin
bu sözcüklər ki burada yazmışsınız, bunları daşını oxumaqda nə qədər zor çəkirəm onu dostlara deyirdim ki, amma nə qədər zor çəkirəm, amma nə qədər bu kəlmələrin üstündə mən düşündükcə görürəm ki, bunlar hamısı bizim evin dilimizdə işlənən kəlmədir. Bəziləri istisna olaraq məsələn işlətmisiz latincə sözləri, onlar istisna olaraq tənqidlərim də olur kitabıza ya formatinə falanına. Məsələn deyirəm 10-cu səfəni açsaz, 10-cu səfədə bəzi kəlmələrin arası 4-5 dənə ara vurulubdur. Bəzisinin arası ilə bir dənədir. Məsələn, bu bir iraddır. Bəzi yerlərdə elə yazılıbdır ki, oxumaq olmur. Yəni, fontu qələtdir. Fontu elə bir fontudur ki, mən oxuya bilmirəm. Əlbəttə, bu fontu ki, əlan bu kompüter açıbdır, burada geçəkdir. Amma telefonda bir ayrı fontunun açır. Nəcürdür ki, bilmirəm, gələk ki, aynı fontunun olsun. Amma burada gözəldir. Hər halda, yox, təşəkkür edirəm sizdən. Bəlkə bir gün halınız olsa, bilirəm, biraz indi xəstəliyiniz var. Əməliyyat olub üstünüzdə, yəni cərrahlıq olub üstünüzdə. İnşallah düzələsiniz. Bu kitabı özünüz oxuyasınız. Yəni, çox önəmlidir sizin özün, şairin dilindən, yazarın dilindən kitabı eşidək. İstəyirsiniz gələsiniz, biraz özünüz kitaba görə danışasınız. Sevinərəm, sevinərük ki, özünüz kitaba görə danışasınız. Mən də düzün axtarsaz, su olan yerdə təyəmmüm batildir deyə mən daha danışa bilmərəm bu haqda. Amma istərsiniz danışasınız, çox sevinərəm. Oradan əlamət versəz sizə ya səsli, ya səssiz, fərq eləməz. Hər hansısı ilə istəsəz, gəlsəz. Bəli, fikirləyəm, gələ bilərsiniz. İcazə buyurun, siz orada bir şey var. Qoyun, mən buradan baxım, deyim. Mən cənabıza istək göndərim. Cənabınızı çağırım, gəlin, təşrif gətirin. Bəli, dəvət göndərim. Xidmətinizə. Elə bilirsiniz. Sizdir deyələ, yavaş-yavaş, ocaq görsədir. İldə İcmeli Törnü an video. Bəli, videosu açmışsınız. Bu da səssiz gəlir. Amma hələ feylən öz videosu gəlməyibdir. Səbun olun, səssiz gəlir. Səssiz gəlir, bəli. Salam aleyküm. Salam. Salamlar, saygılar, hörmətli İldər İnsəfəri bəy. Aleyküm salam, əziz və hörmətli dostum. Necəsiz, yaxşısınız? Təşəkkür edirəm. Valla, mən bunu yoldaşlar görünərdilər mənə, mənim xəbərimdə yox idi, daha biraz şok olmuşam. Çox təşəkkür edirəm bu kitabı, siz əlinizə keçibdir, bilmirəm haradan əlinizə keçib. Hər halda, xatırızda olsa bir 5-6 il bundan öncə də bir mənə e-mail yazmışdınız ki, mənim ana dili haqqında bir şeirim var, icazə versəz bunu mən günazda oxuyum, dedim şeiri mən də yazsam, onun sahibi mən deyiləm, onun sahibi xalqımızdır və siz də istəsəz, özü sahibsiz ona. İndi isə bu kitabı oxumaqda doğrusu mən şok oldum, çox təşəkkür edirəm. Amma əlbəttə bu da sizdən asılı deyil, bəzi sözcükləri düzgün oxuya bilmirsiniz. Bilmirəm, ərəb versiyonu sizdədir, ərəb əlifbasında olan... Mən ərəb versiyonu oxurum, bəli. Bunun mən latini də var. İstəsəz, mən latinini göndərirəm sizə. İndi bilmirəm, siz latincəsini yaxşı oxuya bilirsiniz ya ərəb qrafikasını? Mən ərəb qrafikasını rahat oxuram, amma ərəb bilirsiniz, ərəb dili bizim dilimizi yansamadığı üçün, yansıtmadığı üçün onu o qədər oxuya, yəni düz olmur. Amma latincəsini də göndərsəz, ikisini bir-birinin dibinə qoyub oxuya bilirəm. Çünki bəzi sözcüklər tanış deyil bizim millətimizə, ona görə doğru düzgün oxunmur. Örnək verim sizə, bitik kitabdır, bitikimi kitabımı, ya məsələn yapıt əsərdir, yapıtlar əsərlər.
Onu ya mesela düş, rüya düştü. Döş değil, düş. Ondan sonra yani bu bir sözcükler var ki çünkü sizde de taksir yoktu. İngilizce bu sözcükleri bizim toplumumuzda okunmuyor diye. Veya mesela toplum yani cemiyet. Topluluk, camiye. Bunları doğru düzgün manalar. Ben oradan çalıştım. Bu sözcüklerin anlamını gündem nezircedir. Tırnak arası yazmış olam ki bunları halkımız okuyanda çetinliği çekmesinler. Gidip araştırmasınlar. Araştırsa da tapamayacaklar. Çünkü bizim dil kurumumuz yoktu. Bizim doğru düzgün sözlükümüz yoktu. Yani ferhengülügat yoktu. Ve bu sözlerde ne bizim Güney Azerbaycan'da, belki Kuzey Azerbaycan'da bu sözcükler yazılmamıştı. Ben de bunları özüm ve yoldaşlarımla birlikte bunların üstünde çoklu zahmet çekip çalışmışam. Elbette bundan artık diyebilirdim ben. Öz Türk sözlükler koyam. Ama baktım gördüm ki toplum çekebilmez bunu. İndi benim ikinci kitabımda 100 ilin cinayeti adında çıkacaktı. Onu Kuzey Azerbaycan'ın verziyasını çalışmışam. Kuzey Azerbaycan verziyası edebiyatı yazını formatında yazam. Çünkü orada bu sözcükleri okuyup bir anlayamazlar. Ama Güney için çalışacağım Arap grafik alfabesinde Türk özgür sözlerini yazam. Yani özgür Türk sözcükler yazam ve hamısının da yani kabağında tırnak arası onun anlamını da yazıram ki gidip arkadaş etmesin. Bu zaman içinde bu sözcükler halkımızın içine girip yazın yani edebiyat hiçbir zaman bir günde milletin içine girmez. Zaman içinde girer. Bir sıra diye yani bazıları. Bir de ben bu kitapta dikkat ederseniz yani siz cümleni yarımçılık okuyorsunuz. Yaxşı olar ki cümleni nuqtayacan okuyasız, cümle kamil olar. Sonra o cümlenin üstünde anlamını anladasız. Mən Fars ve Arap bağlayıcılarını çöpe tökmüşüm. Siz bu yazıda, indiyacana dikkat edilmezsiniz, bu yazıda siz Arap bağlayıcıları vədi, həmçinindi, bilmirəm, lakindi, çox da olan yerine eləcə, ilə, ələ, lə, la, habelə, Türk, özgür Türk bağlayıcılar koymuşam. Siz kitabı baştan dibe okuyun, bir dənə və tapanmazsınız. Bir dənə Ərəb və Fars bağlayıcısı görməzsiniz. Bunu da dikkat edin və bunu da cümləni okuyanda izah edin ki, baxın bu cümlədə məsəl və yerinə eləcə işlənibdir. Ya ikinci yerde ha bile yani hemsinin ve hemsinin ha bile işlenipte. Ya leynen la mesela bunlarla onlar ya bunlar ve onlar değil bunlarla onlar. Onu bazı yerde ile işlenipte. Ona göre benim bu yazımda o şey ki dikkat çekildi. Ne tek Azerbaycan özgür sözcükler vardı. İkinci mesele de bağlayıcılar yoktu. Bu gelecekte bizim medeniyetimize girmiş ola ki biz bu Fars bağlayıcıları yazından atağı işiye. Yazın yani edebiyatımızdan atağı işiye. Bu kadar diyebilirim. Ben kitabın Latincesinde size gönderirim. O sözcükleri doğru düzgün okunması için Latince'de daha doğru düzgününü görebilirsiniz. Çünkü Arap'ta yoktu. Bir de bu kitapta ortografi meselesi ki ben dinledim dediniz. Ortografi meselesinde o ılardı. Mesela kızım ı meselesi ben dikkat ederseniz y ile d'yı farklı koymuşam. Orada okuduğunu dikkate çalsın ki bu yığı değer. İki tane yığı birbirine yazanda o okunmuru. Sonra ödi, üdi, udi. Bunlar üstünde ben bir ortografi işletmişim ki bu belki de
Güney Azerbaycan'da İngilizce tanınmıptı. Ama bunun da yaradıcısı ben değilim. Belki İngiltere'de yaşayan bizim bir ziyalımız var. İndi adı yadımda değil. Belki de sonra size diyelim. Oradan ben almışam ve içerideki yoldaşlarımızın vasitəsilə biz bu ortografını yaratmışıq. İndi yazılarımızda biz çalışırıq bu ortografı. Elbette bilirim ki bu ortografı dövlət kabul edilmez kitabı bu səviyyədə yazsın. Deyəcək gedin bizim fars ortografı ilə yazın. Ama ben bilirim ki ne tek ortografı baxımından bu kitabı çapa koymazlar. Belki bunun mühtevası içinde olan yazılar üzerinde de hiç vaxt koymazlar İran'da bu kitap çap olsun. Məcər biz eşikdə çap edib bunu içeriye göndərə bilək. Onun dışında olmaz. Ve çalışıram ki bu kitap çap olsa içeriye de biz göndermiş olaq. Ama başıda bunu həm Ərəb grafik alfabasında ve həm Latin grafik alfabasında ikisinde de gelecek aylarda belki bunu çap edib yurt dışından herkes Bakıya gelse kitabxanalardan eləyebilirler. Bu kitabı ve başka kitablar ki olacaktı, bunları eləyebilirler, kitabxanalardan alsınlar. Çok sağ olun, teşekkür ederim. Dedim ben sizin kitabınızı ayaklarım. Yani Məlil o Sadi'den bir nağıl var. Deyir ki, Sadi gelirdi, gördü ki bir kişi onun şehrin qar qaçıcı oxur. O da zəmə girdi. Getdi girdi onun çoxumun başladı ayaqlamağa. Kişi dedi olan niye benim zəmimi ayaqlısın? Ben bu zəhmət çəkdim. Dedi ben de zəhmət çəkmişəm kitabı yazmışam. Sen onu götürmüşsün əzirsən. İndi ben de cənabınızın zəmizi, bağızı, bu çok büyük zəmini, çok büyük zəhməti. Düzün aktarsanız, ben bu kitabı dünən başladım oxumağa. Müqəddəməsini dünən oxudum. Biraz da bu günləri 19. səhifəcəndə bu günləri oxudum. Əlbəttə internet səhifəsinin 25. səhifəcəni oxudum. Amma o kağız səhifəsindən baxanda 19. səhifəsindən oxudum. Mən bunu o birisi kitab ki mənə göndərmişdi fikirlərim. O kitabca sevdim, çox sevdim. Fərqi bu kitabla o kitabın buyurdu ki, o kitabda mən hər zaman istirdim, məsələn bir kəlməyə rast gəlirdim ki, sözə rast gəlir, söz gəlirdi qabağıma, onu qabaqcını oxumuşdum. Amma gedirdim, gedirdim, o qabaqda gələk axtarıydım, tapıydım, orada onun anlamını tapıydım. Çünki mənə tazadı axı. Mənim Türkçə savadım yoxdu, mən sıfırdı savadım. Bu kitabı, ədədə bu kitabı fikirəm ki, Türkiyədə də oxusalar, onlara da sıfırdı. Çünki bu yazdıqları çox taza bir şeylər. Kəlmə düzəldirsiniz. Mən bu haqda biraz danışdım. Beyin düzəldirsiniz. Əslində siz beyin düzəldirsiniz bizə. Bu çox önəmlidir. Türkiyədə də bu yoxdur. Azərbaycanda da yoxdur. Azərbaycan Cumhuriyyətində də yoxdur. Onun üçün mənə çox tazalığı var. Dedim bunu paylaşım dostlarla. 19 səhifəyəcə gəlmişəm. Dedim birazını oxuyayım. Dostlara paylaşım. Düşüncələrimi deyim ki, bunlarda mən nə düşünürəm. Nəqdimi eləyim. Onun üçün çox da sevindim siz gəldi sıxdı sözün üstünə və düşüncəzi dediniz. Doğrudur. Ələb əlifbası bizi şey eləmir. Bizim səslərimizi yansıtmır. Onun üçün qələt oxunur. Bir də ki, türk dilini oxumadığımız üçün daha da bir böyük yanlışlığa gedirik. Bu da mənim savadsızlığıma qoyun siz bunu. Amma xeyir niyyətimə qoyun. Yəni, niyyətim doğrudan da ayaq altına salmaq deyildi. Bəlkə bunun əzəmətini göstərmək. Yox, xarif yox, Bəbəli bəy, siz çox zəhmət çəkirsiniz, çox zəhmət çəkirsiniz. Deyir, kitab yazmaq önəmlidir, o kitabı yayan o kitabın sahibi olur. Demək olar, bu kitabın sahibi siz olmuşsunuz, siz bu kitabı yayırsınız. Sizdən bu kitab çıxır işe. Mən yazsaydım da yazmışam, qoymuşam kənara, amma siz media vasitəsilə bu kitabı yaymaqda, demək olar, əsl sahibi siz olmuşsunuz. Ona görə mütəvazi çarlıq etməyin. Mən təşəkkür edirəm ki, o Nazım Hikmət deyir, mən yazmasam, sən yazmasan, nasıl çıxar qaranlıqlar ışığa. İndi bu yazılıbdır. Ola bilər ki, bunu toz bassın, kimsə görməsin. Amma siz bunu mediada yaymaqda, siz qat-qat bu kitabı yaymaqda böyük bir rol oynayırsınız. Bu özü çox mühümdür. Və bu yandan da bu kitab mənim deyil.
Eğer ben de yazmış olsam bu kitap halkımızındı. Halkımız buna sahip duracaktı. Eğer halkımız öz yazınına, tırnak arası edebiyatına sahip durmasa o halk hiçbir zaman gelişmez. Biz halkımızı geliştirmek için herkes bir adımını atır. Birisi bu adımını atır, ikincisi medya vasıtasıyla siz atırsınız ve bir de o ele medyaya geldik. Ben çalıştım medyanı başka bir sözlükler koyam. Özümle düşündüm ki eğer ben hamısını değişsem millet çekilecek, atacak kenara. Dedim koy bazı bir sıra, bazı demirim bir sıra sözcükler burada geçsin. Son sözcüklerde gelecek yazılarımda koyacağım. Bunlar birbirini mükemmelleştirecekti. Ona göre ne zor diyeyim? Sizin de o sözcükler değil, siz ayaklıyorsunuz. Hayır, siz o sözcükler birinci nöbede görürsünüz. Ve gelecekte de bunlar yavaş yavaş o meşk geledikçe revan olacak. Yani onları beynimizde saklayıp özümle benimseyeceğiz. Yok. Okudukça insan benimseyir onu. Ondan sonra o sizin olacaktı. O sözü ki sizin ağzınızdan çıkıyordu, o sizindi, benim değil. Ben de bir kısmını böyle indi zahmet çekmişim, yazmışım ama Çok büyük hakikaten zahmet çekmişsiniz. Elleriniz ağrımasın. Bu sözcükleri vahiyet budur ki bizim dilimiz aslında ben dedim burada bilmiyorum eşittiniz ya yok. Bizim dilimiz Fars dili olup Tebriz'de. Yazı dilimizde hatta. Çünkü biz mesela 10 tane bir cümlede 10 tane söz işlesek bunun 9'u Fars'tı, biri Arap, Fars, Arap, biri Türk. Yani orada ağlabiyyət, əgər çoxluq, əgər bir ayrı dilindənsə, o dilindən biz danışırıq. İçinə bir kəlmə Türkçə soxuruq. Amma sizin burada yazdığınız %99.99 %99 Türkçədir. Və bu önəmlidir. İkinci ədəbi bölümündən hələ mən diqqət eləməmişəm. Düzün axtarsaq. Çünki dedim bu kitabı dünən başlamışam oxumağa. Bu günləri də istədim dostlarımla paylaşam. Bu zehnimdə var. Ehtimalən yarından siz əgər özünüz oxusanız mən gəldim otururam qulağa saram. Yəni əgər sizin bu fürsətiniz var lütfən. Gündə bir saat Instagram'ı açın. Kitabı oxuyun. Kəlmələrə görə də, sözlərə görə də təsvir verin, açıqlayın. Mən gəldim özüm bir şagird kimi əlimi qoyaram dizimin üstünə, ədəblə qulaq asaram. Amma əgər siz oxumazsanız, mən bunu özüm, yəni bəlkə gündə bir saat qoyaram, vaxtım olduqca qədər, yəni hər gün ola bilməz bəlkə, bu kitabı oxuyaram. Bir saat biraz mənim üçün çoxdur. Bilirsiniz ki, mən onur sütunu əməliyyat keçirmişəm. Yəni, sütunu qüvvət əməliyyatı keçirmişəm. Döşürlər icazə vermirlər mənim oturmağa. Ama 40 dəqiqə, 45 dəqiqə eləyə bilirəm oturam. Əgər onu eləsə çox gözəl, lazım deyil bir saat olsun. Hətta yarım saat, 20 dəqiqədə otursanız, kitabı oxusanız, məsələn o səfər ki, mən oxuyacağım bir saata, siz onu oxuyacaqsa 10 dəqiqə. Tamam, bu bir şeydir, böyük bir başarıdır bizim üçün. Lazımdır, lazımdır. Lütfən sabahtan bu zaman, indi burada, məsələn bundan 1-2 saat hətta qabaq. Yəni saat, məsələn burada, bilmirəm, indi siz olan yerdə saat neçədir? 9:35 dəqiqədir. Tamam, burada da 3'ü 39 dakikadır. Diyor ki, mesela 2 saat önce başlasanız olar 1 yarım. Bizim saat... Tamam, mesele değil. Yok, gelin. Siz Instagram'ı açın. Beni davet edin. Ben size koşulam ve Tamam. aparıcı siz olun. Tamam. Halkımızla ne danışacaksınız? Soydaşlarımızla ne danışacaksınız? Buyurun, ben onu düzgün okuyorum. Çünkü o benim revanımdı. Yani ben onu Olur. daha düzgün okuyup harda hangi cümlede siz isteseniz ben onu izahat veririm. Tamam. Oldu. Bu karara geldik. Çok güzel bir muvaffakiyet. Ama siz haftada neçe gün eleyebilirsiniz, gelesiniz? Her gün eleyebilirim, mesele değil. Tamam. Ben her günkü vaktim oldu. Yarım saat önce, bir saat önce size zəng edərəm. Kararımızı Oldu. koyarız. Ben canlı yayını açarım. Sizi davet edirəm. Oldu. Mesele değil. Oldu. Teşekkür ederim. Çok sağ olun. Dostlar burada bir büyük gelişme oldu.
ne derler, çok xeyre yol açtı. Çok bir büyük xeyre. Kitabı, bazı kitapları dostlar, YouTube'da bakabilirsiniz. YouTube'da bazı adamlar kitabı okuyuplar. İndi buna deyirlər ki, audiobook, sesli kitap. Azerbaycan Cumhuriyeti'nde de var sesli kitaplar. Ben de bazen kulak asıram. Türkiye'de de var. Mesela ben Işık adlı kitap var. Işık Sönmez'in kitabı. Işık ne mi? Ne de? Atsın Işık 9 Işık kitabın. Onu ben aktarırdım. O 16 saatte o kitabı okuyuplar. Ama təəssüflə o İstanbul kitabxanasındadır ve qeyri Türkiye'li adam onu okuyabilmir. Hatta Türkiye'de de o kitabı okuyan gerek ki məlul ola. Yani naqis ola. Bədəninin bir yeri naqis ola. Onun haqqı ola o kitabı ala okuya. Orada. Ama sizin əgər huzurunuz olsa nə tək biz bu kitabı okuyarsınız. Bəlkə sözcüklərin hatta kökünə də gedə bilərsiniz. Mesela bu kəlmənin kökü, bu sözün kökü hardan gəlir, harda işlənir, türk dilinə hardan gəlib, fars dilinə geçib geçməyib, onları da danışa bilərsiniz. Bu böyük bizə bir əslində dilçılıq. İndi burada bir söz də deyim, Cənab Eldar bəy. O da bizim bir projemiz var idi. Danışqah. Güney Azərbaycanlılar üçün danışqah. Online danışqah. Onun içində müxtəlif dərslər veriləcəkdi, qoyulacaq. Sizin bu kitab bizə həm dilçılıq, həm dil, həm də bir dolu qonu ki, məsələn, şeir qonusudur burada, ələm bildiğim qədər. Şeir və şair, yəni qoşucu, qoşma, bu qoşğu, bunları danışdırsınız. Buradan gördüğüm. Əgər bunu yazarı özü öz diliyle nəqd eləyə, atıqlıya çok büyük bir ittifak düşəcəkdir. Həm dil sahəsində, həm nəqd sahəsində, həm təfsir sahəsində, həm dilçılıq sahəsində, həm sözlərin kökü hardan gəlir və bu hara gedibdir, bir kökdən nələr yaranıbdır, bunları da bizə çox büyük bir fayda kazanacaqdır. Təşəkkür edirəm. İnşallah birinci elə görüşümüz sabah olar. Oldu. Çok teşekkür ederim. Hansı sahada dediniz? Elbette siz bu danışqah dediniz. Bunu qabaqda da menden söhbət eləmişdiniz. Dediniz ki bu sahada. Ama insan karşısında gelecek olayları bilmir. Bəzi olaylar rast geldi ki onlarla tuşlandım ki eləyə bilmədim. Sizin o dediklerinizi eləyək. Ama bir proje de bizim elimizde var ki, siz de ondan haberdarsınız. Biz o projeni qabağa aparma, yürütme sürecindeyiz. Kismet olsa, eğer uğurlu olsak, biz o bildiğiniz projeni yani yaranmasına çalışırıq. İnşallah olacaktır. Umarım olsun. Her zaman, ama bir tane İndi məsələ, bir dana da sizə təşrifim olacaq elə indi. Buyurun. Sizin o kitab ki, qəraldı cinayətlər haqqında olsun, geçen 100 ildə olan cinayətlər haqqında sənətlər gəlincaqda, çox böyük sənətlər ki, bunların 250-yə yaxın sənətdir, ya 250-dən az ya çox o qədər bir sənətdir ki, tarixdə bunların 100-dən çoxu, 150-dən çoxu görünməyibdir. Yəni, heç kəs bunu bilmiş, bu sənətləri. Birinci dəfə siz bunu toplamışsınız, yayacaqsınız. Acaba o kitab çapı olub ya çapa hazırlaşır? Ben onu yazdım, apardım Bakıda Elmlər Akademiyasına gösterdim. Dedim bu bir kitap var. Orada da tanıdığım profesörler var ki onlarla ortaya koyduk. Dediler bu senette ki bu formatta siz tercüme etmişsiniz. Bu konak kabağına koymalı tercüme değil. Eğer bu kitap istiyorsanız konak kabağına koyulmalı olsun ve devletler arasında bu tanınsın. Bunu siz verirsiniz. Darül tərcümə deyirik, tərcüməçiyə, rəsmi tərcüməçi bu sənətdə tərcüm eləsin. Çünki doğru düzgün sənətdirlər bunlar. Ona görə biz bunu verdik tərcüməçiyə və çün miqdarı çox idi, indiyəcən qurtaranmıbdı. Söz veriblər ki, bu ayın 20-sinəcən, bugün 13-üdür, yox 14-üdür bugün,
Bain 14 necəm bu kitabı bizim əlimizə yetirsinlər? Çünki çox iş aparır. Mən yol... indi istedim nə ərz edəyəm xidmət sizə. Keçən 2-3 gün bundan öncə Türk dünyası ortografi, o cür də ortografi bir daha, əlifba ortografi, ortografi qurumu 34 hərf ilə bir şey qoydu. Anlaşdılar, yani 7 memleket, 7 Türk memleketleri anlaşdılar 34 əlifbaya və Azərbaycan əlifbası dəyişilməyəcəkdi. Yalnız 2 dənə, yox, Azərbaycan əlifbası 29 yeri ilə səhv eləməsəm 5 dənə əlavə olacaqdı. Əlbəttə, o zaman çıxsa biz latincəsini elə çalışarıq, o latincədə çıxardıq. Mən istedim deyəm ki, heyifdir, birinci kitab sizin kitabınız olsun. Yəni, o əlifbayla olsun. Çünki burada doğrusunu desəm, mən dostlarım var, siz də bilirsiniz, mən bilirəm ki, hətmən sizin də belə dostlarınız var. Ki, ələb ərəfası, o da böyük müşkürlü, bilirik onu heç. Amma bəzən Türkiyə əlifbası ilə yazanda Azərbaycan sevərlər gəlirlər etiraz edirlər. Yani Azərbaycan Türkiyə türkçəsində yazan, Azərbaycan türkçəsində yazan. Azərbaycan türkçəsində yazan da Türkiyədəkilər dostlarımıza etiraz edirlər ki, aha Türkiyə türkçəsi daha modernidir, daha şeydir, onda yaz. Amma bu ortaq alfabet, mən gözlürdüm, düzünü axtarsaz. Mən necə ilidir gözlürdüm, deyirdim, bu çıxacaq bir gün. Bu çıxsın, bununla yazaq. İndi mənim yolum açıldı. Yəni, mən şəxsən bilirəm ki, hangi əlifbə ilə yazsam, tüm Türk dünyasında onu oxuya biləcəklər. Və etiraz olmayacaqdır. Çünki ortaq bir Türk dünyası dili. Yazı dili əlbəttə. Türk dünya yazı dilinə gedirik. Bu çox mühümdür. Sizin birinci kitabınız bununla çıxsa çox böyük. Əvvələn fikirləm ki, Türk dünyasının hər yerində satılar. Bu çox mühümdür bazar üçün. Çünki 250 milyon, 300 milyon adam bunu ala bilər. Potansiyel Kuzey Azərbaycan Cumhuriyyətindən çıxdı, Türkiyədən çıxdı, getdi Türk dünyası. Bu çox mühümdür. İnsaf Əli bəy, bir şey anlatım. O da budur ki, bu kitab tək mənim deyil. Bəlkə biz, siz özünüz də bilirsiniz ki, biz timi, yəni komanda formatında işləyimiz qabağa gedirik. Əgər müəllifi mən də olsam, amma mənim dışımda başqa yoldaşların həmkarlığı ilə, iş birliyi ilə bu kitab çıxır və eyni zamanda yenə də müəllifi mən olsam, mən deyiləm. Bəlkə bizim Bakıda ziyalı insanlarımız var ki, onların da bu kitabda əməkləri vardı və bu kitab Elmlər Akademiyasından imzasını alıb. Ondan sonra bizim düşüncəmiz budur ki, bunu Anadolu türkçəsində çıxardacağıq, almanca, ingiliscə və İranda farsa və ərəb qrafik əlifbasında. Amma indi bu ortografi ki çıxdı 7 məmləkətin ortasında, biz bunu elə o yeni ortografi ilə çıxardacaq ki, bu həm Qazaxıstanda oxusun, həm Türkiyədə oxunsun, həm Türkmənistanda, Üzbəkistanda, Qırqızistanda, Məcaristanda da bu bir dənə dil olacaq. Biz zəhmət çəkməyəcək, neçə dildə çıxardaq. Bir dildə çıxardacaq, 7 dənə məmləkət bu kitabı oxuya biləcək. Ondan sonra qalacaq bunun ingilis və alman dilisi. Onun üstündə zəhmət çəkirik, sponsor axtarmalıyıq, sponsor dağılacaq. Mən də burada Almaniyada... Mən bir dənə təcrübə elədim. Google-in bir bölümü var, Google özü yox. Bir şey var, bir dənə bir onun yapışıq Google-ə bir əpi var yazı yazmaq üçün. O Azərbaycandan ya Türkiyədən Azərbaycan yox. İndi orta əlifbadan da bundan müstəqimən çox düz tərcümə edə bilir ingiliscəyə. Çox gözəl. Oradan da istifadə edə bilər. Bu sahədə bizim məndən daha yüksək səviyyədə bilgili insanlarımız vardır bu kitabının əlaqədə. Çox gözəl. Onlar da bu sahədə çalışırlar. Amma bu kitabın üstündə biz eləyə bilərdik, bunu 5 ay bundan qabaq çap eləyək. Amma kitabın dəyərini görəndən sonra
Elmlər Akademiyasında bu kitab təsdiq olunandan sonra bu daha mənim kitabım deyil. Mən bir işçi olaraq otmuşam onu, bir yerə toplamışam. Təbii ki, əlbəttə əsli işin 199-un siz görmürsünüz. 1%-ın tərcümə eləyəcəklər, edit eləyəcəklər falan, onlar hamısı sizin kölgəzdə olur. Yəni əslində işi siz yapmışsınız, siz işi bu qurmuşsunuz, yerinə qoymuşsunuz. Qalanlar o işin ora burasını düzəldəcəklər ki, o akademi istədiyi səviyyəyə o səviyyədə olsun. Yəni o səviyyədə gördükləri üçün əlbəttə onu alıblar, amma bəzi işlər görünəcəklər. O da redaktor olmasıdır falan. Bəhman da onlar olacaqdır. Hər halda çox böyük bir nə deyirlər, mutluluqdur. Təşəkkür edirəm. Sizin bu kitabınız bəlkə birinci kitab olar ki, ortaq ortografiyada çıxar və bu böyük bizə uğur qazanar Güney Azərbaycana. Düzdür. Özdə üçün bir sənət kitabıdır, mərcə kitabı olaraq. Bu kitab, yəni belə düşünürəm ki, yoldaşlarımızın dediyinə İranda bir tufan yaradacaqdır. Bunu bir cümlə ilə qısaldım. Bizim yoldaşımız var, şəhrin adını demirəm. 80 yaşındadır, Güney Azərbaycan şəhərlərindən biri, 80 yaşında birisidir. 50 il yazıbdır və çoxlu da kitabı vardı. Bu özü Fars şovinizmin haqqında, pəhləvilər haqqında, zülmün əleyhinə, məzlumun yanında durmağa, Qarabağ haqqında bütün olaylar alanında yazı yazıbdır. Bu kitabı mən ona bir müxtəsər göstərdim. Dedi ki, Eldar bəy, özüm yazar olaraq 50 il bu sahədə yazmışam, amma bu kitabı gördükdən sonra başım şişibdir, bilmirəm nə deyim. Biz hər şeyi cinayətləri biz İranda görmüşük, bilirik. Amma onu sənədlə qoyanda insanın qarşısına, onda insanın başı şişir. Bu kitab topluma çıxsa, bəlkə Güney Azərbaycan millətində bir ikinci bir oyanış olacaqdır. İkinci oyanış olsa, millətimiz özünə gələcəkdir. Ona görə yoldaşlarımız bu komandanın içində, komanda deyəndə timdə, komandamızın içində çalışırlar bu kitab qısa zamanda qurtarsın və nə yaxşı ki, buradan uzanmağı bizim xeyrimiz oldu ki, sizin dediyiniz kimi ortoqrafi məsələsi həll oldu. Da biz yəni Anadolu ortoqrafisi Azərbaycan, Qırğızistan eləməyəcək. Bir dənə ortoqrafda çıxılacaq, 7 məmləkətdə, Türk dünyasının hər yerində bu oxunacaq. Doğru. Çox böyük. Əlbəttə, mali baxışdan da bilirsiniz, ingilis dilində bir kitab yazılanda dünyanın ən böyük mənfəətini ingilis dilində yazanlar aparırlar da. Çünki neçə yüz milyon, neçə milyard insanın bu haqqı, bu imkanı var, o kitabı alsınlar, oxusunlar. Tamam, dünyanın hər yerində. İndi fikirin ki, 300 milyon Türk var. Dünə Nəcanəcəş kitab çap olsaydı, Türkiyədə çap olsaydı, 80 milyon, 85 milyonun imkanı var idi. Qocalı, cəvanlı, uşaqlı, savadlı, savadsız imkanları vardı, o kitab oxusunlar. Amma inşallah neçə gün bundan öncədən başlayaraq 300 milyona qalxdıq. Yəni bir kitab yazılsa 300 milyon eləyə biləcək gələn illərdə, əlbəttə bu tezlikdə yox, amma gələn illərdə 300 milyon adam eləyə biləcək o kitab oxusun və bu bizə çox böyük bir bazar deyil halda. Yəni fikir bazarı. Bir də kitabda yazıya bir irad tutduz, onu da izahat verim. Bəzi sözcüklərin arasında fasilə çoxdur. Baxın, mən kitabı Word formatında yazmışam və onu bir sütunla gətirməkdə Word bunu öz eləyir. Bu kitab əgər kitab naşirə getsə, naşirin başqa bir proqramı vardır. Tökəcəklər onun içinə, o özü əyarlayacaqdır. Məndə o proqram yoxdur. O proqram çox yox, böyük. Yox, o deyil, o deyil. Mən o proqramı tanıram. Şeydə əgər Word-un özünə getsəz, Word-un o şey sitəndə 3 dənə forməti var. Bir sağdandır, bir soldandır, bir də ortada. Ortadakını vursaz, hurufları təkər uzunladar, sətirlərin əvvəli ilə axiri düz çıxar. Elə bir xəkkəş qoymuşsunuz. Bax, baxın. Biri bu deyil, amma bu o deyil.
Yok bakın, hemen Bəzi izah veririm. kəlmələrin arasında, bəzi kəlmə, məsələn, mən burada oxuyuram indi 10-cu səhifəni, yazıb dırnaq arasında deməliyəm, qoşarlar, indi burada baxın, dırnaq arasında iki dənə fasilə var, dırnaqla arasının arasında, onunla deməliyəmin arasında iki dənədir, onunla qoşarların arasında, o dırnaq arası ki var, parantez ha, onun arasında əslən fasilə yoxdur, ondan sonra üç dənə, indi aşağıdakı sətirə gələndə bir, iki, o 4, bu da 6. 7-ci sətrə gələndə qoşarın arası ilə düşüncəsinin arasında məsələn 5 dənə ara vurulubdur. Səfər mənə deyin nümrəsini. Səfər 10. Şey, yazı səfə ha, internet səfəsinə qoy baxım deyil necə. İnternet səfəsində kitab səfəsi. Kitab səfəsi gedin ona. 10, bəli. Buyurun. İndi onda üstdə elə əvvəlinci sətirdə dırnaq arasında deyəlim, deməliyəm qoşarlar. İndi burada baxsanız ara 2 dana 2 danadır. Hər kəlmənin arasında 2 dana 2 dana ara var. İndi gedin aşağıda ancaq qoşma qoşuğa 2 baxış var. Orada baxanda indi gəlin. Bir dana əvvəldə şey vurubdu, inter vurubdu, gedib içəriyə ki çox gedibdi. Bir belə getməz. Məmurluq 7 dana getsin. İndi burada 12 dənə zat gedibdi. Baxın, İnsaf Əli bəy, bu məndən asılı deyil. Mən Word-un hər şeyini bilirəm. Bəzi sözcüklər çox uzundur. Bunu eləyə bilmir yuxarı sətirdə yer versin. Onu atır aşağıya səhifəyə. Üstdəki sözcüklər bir-birin ortasında çox fasilə yaranır. Bu məndən asılı deyil. Bunu mən çox çalışdım. Mən bunu naşirlərlə söhbət elədim. Onun iradı beləsi olar. Məsələn, əgər o sətrə diqqət eləsəz, lütfən baxın o sətrə. Mən tapamıram haradır. Qoy mən deyim də, 10-cu səhifədə, 10-cu səhifədə son paragraf. Səhifənin başlanış cümləsini mənə oxuyun. Dırnaq arasında deməliyəm. Bir saniyə, qoyun, mən cümləni tapa bilirəm. Tapında 10-cu səhifə, 10-cu şeydir, səhifədir. Dırnaq arası. Çünki kompüterdə fərqli ola bilər. Yox, mən indi kompüterdə baxıram. Bunda internet səhifəsi bir şey edirəm ki, 16-dır. İnternet səhifəsi 16-dır. Aha, 16 bəs. Kağız səhifəsi 10. Kağız səhifəsi 10. Yəni, səhifənin altında nümrə qrupa özü. Aha, 10. Çünki çapı yazıbdır, 10. Bəli, bildim. Səhifədir yox. 9-in altındakı yəni. Tamam. İndi mən 12. Amma əgər internet səhifəsində baxsaq, xeyr, internet yox. Mən kitabın öz nümrəsinə baxıram. Kitabın öz nümrəsində qoşmaq ulusun eləcə də toplum ilə topluluğun yaşam... O şeydir. Yox, o da yox. O deyil. Dırnaq arasında deməliyəm qoşarlar, şairlər incə duyğulu arın təmiz. Ha, tamam, bir saniyə cavab taparım oran. Siz internet səhifəsinə baxın. 16-dan 16-ya gedin. Qoşuq. Dırnaq arasında o səhifəyə gəlin. 16 səhifəyə gedirəm, tapamıram. Önəmli deyil. Önəmli deyil. Yox, əşəbasında yazıb ha, 9, 10, 1, 2, hər səhifənin altında yazıb. Əvəzin ki, üstündə yazıb, altında yazıb ki, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Siz ona baxın da, onunla geçsə, 9 yox, 10-ci səhifəyə gəlin. 10-cu səhifədə yazıb qoşma qoşuq deyində, eləcə də eşidəndə, qoşardan söz gedir, çünki qoşmanı yaradan qoşardır. Bu məndə 10-cu səhifədir. Mən onu gördüm, onu mən bir yerdə oxumuşam. Qoşmanı yaradan o 9-dur, tamam. O 9-dur, bir dənə ondan sonra gedir. Kimsə bu da 9. Bir səhifə fəqət gedin, çox çəkmək. Qoşma ulusun eləcə də, 10-cu səhifə qoşma ulusun eləcə də toplum ilə topluluğun yaşam qulluğunda olması gərəkdir. Yoxsa adam, ha belə toplum. Burada siz diqqət elədiniz ki, mən niyə adam yazmışam? İnsan ərəb sözüdür. Mən insan yerinə adam yazmışam.
Bir de yeniden Adam okuyorum. deyilə şeydir. Adam da ərəbcədir, amma bəlkə də ayrı yerdən gəlib, yəni İbridən gəlib ehtimal verirəm ərəbcəyə. Neyse Adam ben sözü. yerine adam işletmişim. Adam habire toplum olmayan yerde ister toplum. Neyse sizin o fasile Ha, meselesini onu bunu istedim diyeyim ki, məsələn burada bu ittifak düşübdü, bu hadisə üz veribdi ki, ince yakın kəlməsi, dırnaq arası ki, parantez, hüner kəlməsi var. Bir de o birbirine yapışık olduğu için, arası olmadığı için, bir de orta dedim, o ortaya şey vurmuşsa. bir saniye, bir saniye koy cele. Siz onu okudunuz. Önürdü. Ha, önür Bir olabilir. sıraları yani bazıları. Ben Onu istemem. bilmiyorum. Bir sıralar koşuğa önür ince yapım. Önür virgül ince yapım. Hünere ince yapım diyarıq biz. Önür Ha, indi onu diyarıq. istedim. Bilmiyorum ki, Asıl. o önünle ince yapının arasında 6 dana inter var, elə bir, elə bir. Bakın bu Hünerin benim arasında, çünkü o parantez, hüner. ve Parantez ile ince yapımın arasında ara vermediği için, fasilə vermediği için, o bahis o bir kelime olur. Bir kelime olan da onu mecbur oldu ki, çeker, seferi o cüz eləyir. bakın Onları ince hep yapım eləmek bir olur. sözdü. İnce yapım bir sözdü. Ayrı ayrı yazabilmeliyiz. Hüner Ve kelimesinin yapısı hüner düz tırnak olur. arasında hüner verir manasını demişim. İndi burada bu fasilelere heç bir imkanımız yoxdur. Biz bunu düzeldik. Ben bunu naşirə göstərdim Bakıda. Dedi ki, sizin bu səhifələr hamısı dəyişəcəkdir. Biz bunu tökəcək öz proqramımıza. Biz Tamam. bunun bu normal kitap halətini gətirəcək. Ona göre ben burada Tamam. bu düzen benim şahsi düzenimdi. Yani ben kitap çap eləyən nərim, naşir değilim. Ben Tamam, onu tamam. Word'da yazmışım. Tamam, Neyse, tamam. oldu. Çok güzel. Sabah icazı verseniz, ben bu yazını ele baştan okuyum. Yap ben evvelden başlarım. Yap evvelden başlayacağız. Gel. Çünkü ben niye bunu yazmışım? Bu çok önemlidir. Oradaki diyelim, ben Telegram veya bazı bilgisunar sayfalarında bu meseleyle tuşlandım. Bakıyorum diyorum, arkadaş bizim milletimiz bugün 60 faizi acdi. Gündem çöreğini, yemeğini tapanmır. Ah, ay kardeş sen şairsen, koşarsan, kardeş gel milletimizin sözün, milletimizin derdin, milletimizin içinde o fesadı, sefaleti, rezaleti yaz cinan. Ahı dağdan, taştan, bilmirəm, bağdan, şelaleden, dereden, dağdan, ben bugün ne derdim edeceğim. Ona da bu mesele sebep oldu ki, ben bu yazını yazdım. Düzdür, burada ben tənqid edirəm. Ve özüm de orada yazırım ki, ben Tarix Nadir kitabını okumuşam. Ama edebiyatçı birisi değilim. Ve iddia da etmirəm ki, ben şairim. İddia etmirəm, ben edebiyatçı yazınam. Ama benim de hakkım var öz gördüğümü, onu dile getirem ve onun anlamını halkımıza anladım ki, ay halk bizim günüm, bugünkü günümüzde gelip bu tür şiirler, bu tür koşuklar yazmak derde değmez. Bunu Bakıda bir şair büyük geçek bir söz dedi. Dedi ki, kimse şiir istese okuya, bizim arxivlerimizde yeterli kadar kitap vardı. Geçsin okusun. Bizim bugün milli sahədə bize koşma koşuk lazımdı, ya şehir lazımdı. Her şeyin bir zamanı vardı. Şimdi bugün bizim memleketimizin bu durumunda biz gelip dağdan taştan yazmamız doğru düzgün değil. Ondan sonra ben bu yazını nezur derler ardınca hey yazdım ki şehir nedir? Koşma koşuk nedir? Şair kimdi? Okuzu kimdi? Bunlar hamısını bu yazıda okudum. Bir şey için ben dikkatim çekti. Ben siz cümlenin için hamısını okumursanız belki de bunu okududa o yerine yetişmiyor ki cümle kamil okusun. Ona göre ne yaxşı olur ki bir cümleni komplet okuyaq. O sahede cümleni Sabahları sabahtan kitabı yap evvel səfəsindən cildindən başlayacağıq.
Oldu. Siz okuyacaksınız. Eğer ben bir yer düşünmedim, bana aydın olmadı. Ya aslında istedim bir izah verirsiniz. Olar ben sizden soruşacağım. Oldu. Yavaş yavaş bu kitabı günde bir saat bu tür şey, bunu okuyarız. Sonra bunların hamısını da koyarız internete. Yani internet diyelim. Koyarız YouTube'a. Orada kalar. Yavaş yavaş danışkanımız olan da inşallah o gider bizim hem kitap okumamıza hem kitabı düşünmemize. Ben bilirsiniz mollalık dersi okumuşum biraz. Orada kitabı fergili okurlar. Ben yavaş yavaş yetişmişim çünkü o sistem yaxşıdır. Çünkü o sistemde kitabı siz okuyanda her kelimeni danışırsınız. Her kelimenin üstünde mübahisə gedir. Bu kelimenin kökü nədir? Niyə bu cür deyirik? Bunu niyə, məsələn, halı nədir? Gələcəyi nədir? Geçəcəyi nədir? Nəqlisi nədir? Falan bunların hamısı bəhs olur. Onun üçün insanlar o kelimeni öyrəşəndə onunla ilgili çox iyi öyrəşirlər. Bir kelime ilə ilgili. Onu, məsələn, bilirik ki, 15 dana bunun müxtəlif şeyi vardır. Feilin, məsələn, deyirəm. Bundan ad düzende nece düzür, zaman düzende nece düzelir, mekan düzende. Mesela biz eğer bunları Türkçe'de bir tane kitapta bunları bahs ediyoruz. Mümkün değil uzana, mümkün bir tane 100 seferlik kitap, 133 seferlik kitap, mümkün değil 1300 sefer ola. Ama efendim bu kitabı okuyan dahi ne mene kitap verirseniz o yiyer gider. Düz. Ama ben biraz ağır duruma salacaksınız da bunu da diyeyim. Yok salmadım. Çünkü bir saatten izahı koymarız. Zaman olarak yok. İnsefer Bey, ben edebiyatçı değilim doğrusu. Tabii ben, ki. Tabii ki. Siz öz bakışınızdan bakacaksınız. Çünkü edebiyatçı onun her sözün kökünü araştırıp bu benim işim değil. Bu esen benim mesleğim değil. Ama ben de okuduklarıma göre o kadar bəli, o kadar bildiğime göre baktım dedim bu kitabı ben yazıram. Elə bir şey yazdım ki hatırınızda olsa insanlar danışanda deyil sənət gətiricinin. Yaxşı, siz sənət gətirəndə deyirsiniz ki bilmirəm, filankəs 60 il 100 il bundan qabaq kitabında bu sözü yazmışdı. Yaxşı, indi mən dedim bu kitabı bugün yazıram. Bu kitab bugün üçün dəyər. Bu kitab gələcək nesli de kalacaktı. Ona göre gelecek nesil en azı desin ki 50 il bundan qabaq, 30 il bundan qabaq bu sözcükləri çıxardıbdı, bizim işimizi rahatlayıbdı. Ve yazın, yani edebiyatta bir cümle yaranmaz. Edebiyat deyəndə, yani yazın deyəndə zaman içinde gelişer. Heç bir dildə bir cümle yaranmıbdı. Siz dikkat edin. Mən İranda Nizami Qədimdə oxumuşam. Bəlkə siz Nizami Cədid oxumuşsunuz. Doğrudur. Nizami Qədimdə bizə geçmiş yazılardan bizə verərdilər. İngiliscə comprehension deyirlər, dərkim etdilər. Biz o qədim farsını oxuyardıq. Qədim farsıda 3 zamanı var idi. İndi, hal, geçmiş və gələcək ayəndə. Biz onu bugünkü gramatikinə o yazını tərcümə eləyərdik. Bu yol mən düşündüm bu kitabı yeni yani öz türk sözcüklərimizlə yazsaq gələcəkdə istinad edirlər ki bəli, misal deyəlim 30 il bundan qabaq bu cür bir sözcüklər vardı. Ve o cür yavaş yavaş devam verip ardı ardında geldi, təxmin deyirəm ki ardı ardı gəldikdə bizim ədəbiyyatımız güclənir. Ədəbiyyat bu cür güclənir. Bir günlə heç vaxt bir kitabla yaranmaz. Ona görə istinad mənə dedilər ki axı sən bu sözləri yazırsan istinadın nədir? Dedim sənə bugünlə bir kəsdən istinad edirsən sən o istinad nədir? Deyirsən ki misal deyirəm X bir adam filan kitabında bu yazmıştı. Tamam, 30 ildən sonra da deyəcəklər ki, Eldar Güneyli bu cür bir söz yazıbdı. İstinad edəcəklər sizə, doğrudur. Ona görə mən dayanmayacağım ki, bu sözlükləri yazıblar ya yazmıblar. Baxın, mən kəlimə demirəm. Mən kəlimə demirəm. Sözcük, bizdə sözcük deyirlər. Biz bu sözcükləri elə bir-bir təşmin deyirəm, mənim dışımda başqa bizim yoldaşlarımız var ki, mən də onlardan öyrənirəm.
Amma bunun kökünü araşdırmağa bunun başqa bir mütəxəssisi vardı ki, indi mən adını deyə bilmərəm nədir. O ədəbiyyatçılar ki, bu sahədə oxuyublar, onlar izah eləyə bilirlər. Amma mən düşündüyüm qədər, bildiyim qədər, anladığım qədər eləyə bilirəm o cümlədə ki, yazıram. Niyə bəzi yerdə yazıram çağ, bəzi yerində yazıram sürəc, bəzi yerində bilməm başqa sözcüklər işlədirəm. O cümlə ilə bağlıdır. O durumla bağlıdır ki, mən deyəm sürəsində, sürəcində, çağında. Bunları yerini gərək bilək, hər sözcükün o yerini gərək biz oxucuya tanıtdıraq. Ona görə mən gücüm bu qədər idi, bu qədər yaza bildim, amma onun düzgün oxuması daha doğru düzgün olar. Çünki mənim diqqətim çəkdi, sizin birinci dəfədir bu sözcükləri görürsünüz. Bəlkə də mənim o yazdığım kimində oxunmur, məna vermir. O oxucu dinləyicidə cümlə üçün qırılır. Çünki özümdə gördüm, cümləni nöqtəyəcən aparmırsınız, mənilirsiniz. O oxucuda o cümlənin mənası mənimsənmir. Gəl biz cümləni kamil oxuyaq. Ondan sonra izahat verək ki, bu cümlə nə deyir, mənası nədir? Başlarız. Hamısın sabahdan inşallah. Nə deyirlər, ömür olsun, bunları sabahdan bərabər aparaq. Məncə bu, hətta internetdə gördüyüm hətta, YouTube-da gördüyüm hətta birinci dəfə olacaqdır ki, belə bir şey olacaq ki, kitabı yazar öz oxusun, hətta özü şərh eləsin. Çünki kitablar var, ingiliscə mən qulaq asıram, ərəbcə qulaq asıram, hətta mən şeyin kitablarına baxıram, bir dənə filosof vardı, ərəbdi, onun kitablarına baxıram. Əl-Fikr-ül İslami, məsələn, Məhəmməd Ərkun. Məsələn, bunun ərəb kitablarına baxıram, səsli qulaq asıram. Özcə bir adam oxuyubdur, sürətlə oxuyub gedir, düşün, qulaq asana fürsət olmur, onun üstündə düşünsün. Yəni, eyni o, İranda deyilər, tondxani, sürətlə kitab oxurlar ha. Adam 10 dəfə kitab oxur, amma yenə heç zat düşünmür. Yəni, vəxt çox aradın gedir. O halda ki, kitabı, xüsusən dərin kitabları yavaş-yavaş oxumaq lazımdır, onları düşünmək lazımdır. Yoxsa kitabı oxudun, getdi, axırda da dedilər, nə oxudun? Heç zat başda, ya nə mənə idi? Başda apıram, zeyhimdə bir şey qalmıydı. Amma çox qəşər kitab idi, bu dərdə dəyməz. Kitabı əməcaqsan, şirə, dəsi gedəcək canıva, özünün bir parçan olacaqdır. Onu sizlə bərabər gedəcəyik. Əgər sizin bir başqa sözünüz var, buyurun, yoxsa sabah görüşərəm. Çox sağ olun, təşəkkür edirəm. Valla, yenə də şokudan çıxmamışam ki, gözləndim yox idi. Yəni, bu kitab sizin ərizdə yetişib və bu formatda bizim xalqımıza tanıtdırasınız. Çox təşəkkür edirəm. Sabahları görüşmək ümidi ilə, əziz və hörmətli dostlar, mən bir kitab başlamışdım oxumağa. İcazə buyurun, o kitabı mən sizə vətən halası. Bu günləri istirdim ki, fəqət o kitabı mərif eləyəm. Qəsdim buydu, hətta bu videonu qoyam qrupa. Qrupda deyəm ki, dostlar, belə bir kitab var. Bunu kitabı mən sevdim, gəlin bunu oxuyaq. İstirdim bundan bir-iki səhvə oxuyam, fəqət bu həddə deyəm ki, gəlin bu kitabı oxuyayım. Amma bir hadisə yüz verdi, kitabın yazarını gördük burada. Gəlib oturub qulaq asır və mən xahiş elədim ki, gəlsinlər, danışsınlar və bir nəticəyə çatdıq. Çox gözəl oldu ki, sabahdan hər günki imkanımız olur o kitabı, yəni Vətən Havası kitabın ki, fərqli kitabdır, dostlar. Çox fərqli kitab. Əvvələn, cümlə quruşu fərqlidir. Cümlədə və, ki, əz, filan, bəhman ki, farslılar işlədiruq, o farsda almışıq, Türkiyədə, Təbrizdə işlədiq, onlar yoxdur. Türk, təqribən fars sözü yoxdur, təqribən yoxdur, deyirəm. Ərəb sözü təqribən yoxdur. Ayrı dillərdən gələn sözlər var, azdır, azdır. Tazı sözlər vardır ki, bunların kökünə mən baxırdım, bunların kökü bizim dilimizdə işlənir, amma işlətmirik biz. Kitabın yazarı qol verdi sabahdan, yəni Sayın Eldar bəy Güneyli, sabahdan hər gün imkanımız olsa, yəni hər gün olmayadıq dalmadan, amma hər gün imkanımız olsa, axşam Təbriz vaxtı ilə 9:30-10 saatları Təbriz vaxtı
vaxtıyla 9 yarım 10, 9 10 diyor. 10 saatin biz bunu başlayacağız. Günde olabilir yarım saat olsun ya 1 saat olsun ya 1 saat yarım olsun. Bu kitabı okuyacağız 133 seferdi cildiyle beraber. 133 seferdi. Bunu okuyacağız beraber ve o sözcükler, taza sözcükler, kulaklarımız takıldayacak, öylece görecek ama, ölçeşecek. Ve görecek ki bunlar bizim dilimizde işlenirdi ama indi işletmediğimiz için. Təbriz Radyo Televizyon reisi gelebilir, diyebilir ki, falan kelime bizim dilimizde yoktu. Görecek ki var, yazarla danıştık, sabaha qərar olduk. Sabahları dostlar, birinci bölümü şahit olun, inşallah ki devam verecektir. Görüşmek üzere, sağ olun, sağ kalın. Gecəz xeyri qalsın. Çok sağ olun. Teşekkür ederim Mustafa Bey. Var olun, var olun. Görüşelim. Helal, helal.